Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi başladı. Kim? İnsanın doğrudan əhval ruhiyyəsindən çox şey verir. Ailə terapiyasında deyirlər ki, bizim söhbətimiz yoxdur. Mənim məcburiyyətim yoxdur, bu mənim artıq sərbəstliyimdir. Aşbaz kişi olmalıdır. Qəti trendlərlə ayaqlaşmağa çalışmırıq, komersiya musiqisi yazmırıq. Qəlbə toxunmayacaqsa, o mahında bir ruh olmayacaqsa, o mahnıya niyə qulaq assınlar? Valideyn uşağını bilməlidir, tanımalıdır. Böyük bir konsert eləyək və onu bizdən gözləsinlər. Proqramımızın baş sponsoru SAP. İllərin dadı, süfrələrin bəzəyi olan Doktorska, Qavyaji kalbasaları, Gəncə doğğası, pəhriz kəsmiyi cürbəcür olan SAP ət və süd məhsulları, halal məhsullar istehsalçısıdır. Belə ki, SAP-ın bir döymə sucuğu da var. Onu bir dəfə dadan, yenə dadmaq istəyəcək. Hələ camış qatığı, əsl manqalların şahı olan kalbaslıq soslərin ləzzəti, halallığı, hər bir prosesi müasir texnologiya. Unikal reseptura və keyfiyyətə daimi nəzarət prinsiplərini əsas götürərək hazırlanır. SAP illərdir yalnız halal məhsulları istehsal edir. Təşəkkürlər SAP. Hər vaxtınız xeyir olsun, sabahlarınız gözəl açılsın, pozitiv açılsın və bizim proqramdan sonra gün ərzində, bax, beləcə də davam eləsin, Kanal S və səhər saat 7, bu deməkdir ki, səhər dəmi başladı. Xeyirli sabahlar, hörmətli tamaşaçılar. Mən Faris İlyas və həmkarım Sayqa Cahidlə bərabər qarşıdakı 3 saat ərzində çox maraqlı, məlumatlı, sözlü, söhbətli, qəşəng musiqilərlə dolu bir efir izləyəcəksiniz. Odur ki, diqqətiniz bizdə olsun. Ənənəmizə sadiqik, həmişəki kimi formatımızdan kənara çıxmırıq. İdman olacaq, mətbəx olacaq, sizə maraqlı reseptlər öyrətməyə çalışacağıq. Bugün yeni bir aşpaz qonağımız olacaq. Baxın görə o bizə nələr öyrədəcək, nələr hazırlayacaq? Əsas odur ki, biz deyirik ki, əzizlərim, bizi boş verin, siz özünüz necəsiz. Amma əlasızsa, gəlin elə idmanla başlayalım. Səhəri nə ilə başlasaq yaxşı olar? Əlbəttə ki, hərəkətlərlə. Nə qədər çox hərəkət eləsək, o qədər bədənimiz canlanacaq və günə daha enerjik olacaq. Ona görə də Ella xanım bizimlə bərabərdir. Sabahınız xeyir olsun, Ella xanım. Necəsiz? Necəsiz? Yaxşıyım, çox sağ olun. Biz pozitivik. O, sizin dediyiniz bəzi o hərəkətlər var, yerdə uzanır, belə qalxır, durur. Onları eləyə bilməsək də, amma pozitivliyimizi qoyub saxlayırıq. Sən o idmanları elə, mən rəqs eləyəcəm, mən öz payıma. Bəli, Ella xanım, bugün nə göstərəcəksiniz bizim üçün, nə hərəkətlər olacaq? Maraqlı bir alətlə gəlmişsiniz. Bəli. Bunu bir çox zallarda istifadə edirlər. Palaca obriş, mən belə deyəm. Bax, belə dairə kimi bir... Dairə kimi, bəli. Və əsas odur ki, onunla, məsələn, qazan qapağı. Göstərirsən, onunla başınıza hərəkət eləməyə zarfat eləyirəm. Nə hərəkətlər olacaq? Hara işləyəcək bu gün? Əlimizə, ayağımıza, yəni, gəndə mən... Bütün bədən. Bütün bədən, həmişə ki. Bütün bədən işləyəcək. Bugün sizə qırmızı xalça lazım olacaq, yoxsa ayaq üstə eləyəcək sizə hərəkətləri? Lazım olacaq. Bəs hanı cehizbiz? Hanı? Evdə qalıb, indi gətirir. Aha. Hazırlaşın, əziz xanımlar. Bax, bugün maraqlı bir alətlə gəlib. Götür görə, gör, eləyə bilirsən nəsə. Yox, yəqin yuxarı, aşağı və s. olacaq. Aha. Nəyə sıxırıq, belə? Buyur. Aha, birdən qırarsız, elə eləmin, o onun üçün deyil. Yox, onun üçün. Darda? O zaman bizim musiqimiz səslənsin və siz də artıq qalxın ayağa, Ella xanımla bərabər onun elədiyi hərəkətləri başlayın. Təkrarlamağa, günün idmanına başladıq. Thank you.
Elədir. Və burada əsas qollara, ayaqlara və bədənə. Bütün bədənə. Evdə hər kəs bunu eləyə bilər də məncə. Düzdür. Bax, belə bir, indi qazan qapağı ilə alınmayacaq abi. Məncə də. Çünki orada ayaqların arasında tutmaq lazımdır. Biraz belə gördüyünüz kimi bunun biraz enlidir də bu. Bunu qoymaq lazımdır, belə salmaq lazımdır. Aha. Ki qalsın o ayaqların arasında. İdman mağazında satılır bunu. İdman mağazalarında satılır, rahatlıqla əldə edə bilərsiniz. Olmasa da ki... Və yaxud da ki, uşaqları, əgər az yaşlı uşaqları varsa, onların oyuncaqların içərisində belə şeylər olur. Hə, indi idman eləmək istəyən hər halda bunu tapacaq. Hə, hərdan olsa da, hərdan olsa da tapacaq. Birdən-birə qışqırdı ama. Ki yatanlar oyansın. Oyanın, hərəkət eləyin, idman eləyin, səhər başlayır, yeni gün başlayır. Qışqırmaqla deyil ki. Niyə, birdən səhər-səhər belə az səslə qulağa sallar bizim verilişimizə. Mən birdən qışqıram ki, o özlərinə gəlsinlər. Oyanmırlarsa, oyanmırlar da. Mən girərəm onların yuxularına, onları qorxudaram orada. Deyərəm ki, siz necə olar ki, biz efirdə ola-ola yatırsınız, olmaz. Sadəcə olaraq, əgər oyanmışsınızsa, belə gözəl bir səhər yeməyə hazırlayırsınızsa və bizə baxırsınızsa nə gözəl və hazırlaya-hazırlaya. Əgər, belə deyək, farizin səsindən, qışqırığından diksindirsə, onda axı yatanlar var, səsi azaldacaqlar. Xeyir, televizorun səsini azaldacaqlar. Qalxın, hamınız qalxın. Amma sən gözəl bir ifa eləsən, o musiqinin ritmində təbii ki, biraz da səs verəcələr, deyəcələr, ay nə gözəl kanal esə açdıq. Əmin səhər deyəcələr. Hər bundadır, valla bundadır. İnanıram mən. İnanıram da. Yaxşı, yenə də. Onu mən həm oxuyacam, həm də qışqıracam. Yox, qışqırma. Əsas odur ki, Ellanın hərəkətləri həqiqətən də hər bir kəs evdə, əgər idman zallarına gedə bilmirsinizsə, evdə siz yuxudan duran kimi bunu... İki stakan su içirik. Hə, iki bardaq su. Su, bəli, bir dənə alma. 20 dəqiqədən sonra oca başlayırıq, məşqə başlaya bilərik, yemək yiyə bilərik, sonra məşq eləyə bilərik, kim necə istəyir. Mən əslində birinci su içirəm, alma yiyirəm, 20 dəqiqədən sonra idmana başlayıram. Yəni kaloriyanı yandırıram, gecə kaloriyanı. Səhər duran kimi 2 stəkan su içirsiniz, bir ədə qırmızı alma, yaşıl alma adətən məsləhət görürlər ki, şəkəri az olur deyə, yaşıl alma daha faydalıdır və 20 dəqiqədən sonra başlayırsınız məşq eləməyə, idman eləməyə. Mən səhər duran kimi idman eləmirəm, mən dururam, yeməyimi və s. yiyirəm, bir az dincələndən sonra gedirəm zala, əgər məşq günümdürsə, məsələn, bugün mən məşq günümdürəm, amma efirdəyəm də, efirdən sonra gedəcəm. Amma aləm dəydi bir-birinə. Mən amma nə edirəm? Yoxsa yemək birinci yiyirsiniz, aftakələs gedirsiniz? Bəli, bəli. Yoxsa ümumiyyətlə halım olmaz, mən onsuz məşqdə güclə məşq edirəm. Mən məşqə filana getmirəm, yalan nə deyim ki. Amma səhər duran kimi bir bardaq su içirəm. Sonra biraz özümə gəldim. Bir bardaq suya mən də indi başlamışam eləməyə. Artı bir həftə geri edirəm. Sonra biraz özümə gəldim. Yox, haradasa mən haradasa deyim də bir 7-8 il var belə eləyirəm. Sonra üstündən bir bardaq da su içirəm. Ondan sonra özümü yaxşı hiss eləyirəm. Amma məsələn, bu proqrama qədər mən bütün bunlardan sonra səhər yeməyi təbii ki çatdırmırdım. Yemirdim, həm də həvəsim yoxdur. İndi efirə çatdırım deyinə mən yemirəm. Amma kofe, mütləq formada acı, şəkərsiz filan kofe içərdim. O da bu proqramda mənə dedilər ki, diyetologlar, Leyla xanımı təşəkkürümü bildirəm. Bu arada deyim, Leyla xanım çoxdan da yoxsuz, mütləq formada gəlin. Çünki sizin dediyin danışığınızdan sonra mən kofeyini də təxirə salmışam. Nə demişdi ki, nəyə görə olmaz kofe? Dedək ki, səhər-səhər kofe içmək ziyandır, orqanizmə ziyandır. Ona görə də kofeyini mən kənara qoydum. Yəni, gün içində içmək lazımdır, hə? Gün içində hə olar, amma səhər-səhər yuxudan oyanan kimi ilk öncə kofeyini içmək ziyandır. Amma bu yaxınlarda dəvət eləyərik, bir daha bunu yeniləyərik. Çünki elə tamaşaçılarımız var ki, indi başlayırlar baxmağa. Əlbəttə, sevə-sevə, bəli.
Mütləq nə ediriksə hamısını sizə görə edirik. Sizin keyfiniz gözəl olsun, siz sağlam olun, siz pozitiv olun ki, hər səhər saat 7-də bizə baxasınız. Bəli. Gəlin, fərqli mövzuda bir qədər danışaq Ella xanımdan. Çünki bax, bugün siz həm qollar üçün, həm çiyinlər üçün, həm də ümumi bədən üçün, ayaqlar üçün də gördüm ki, oturub qalxdınız, hərəkətlər etdiniz. Ümumiyyətlə, məsələn, pilatesdə məşğul olanda günlərə ayırıb məşq edirsiniz ki, məsələn, bugün sırf qol, sinə məşqidir, məsələn, fitnessdə çünki elədir, bir gün kürək məşq olur, bir gün ayaq məşq olur. Və sizdə necə baş verir bu? Yox, bizdə bütün bədən işləyir, hər gün. Hər dəfə eyni hərəkətlər olur, yox, fərqli? Yox, fərqli, fərqli. Biz reform üniversitində işləyirik ən çox. Yəni, mən matipilatası çox keçmirəm, mən də reformerdə. Orada fərqli hərəkətlərimiz var. Yəni, reformer xüsusi pilates aparatına deyilir. Aparatınadır, bəli, o reformer aparatıdır. Orada fərqli məşqlərimiz var, böcür. Təşəkkür edirəm, əzizim. Minnətdarıq, çox sağ ol. Təbii ki, getirirəm cihizlərimi. Unutmursan, unutmursan, çünki mən burada... Təşəkkürlər, El xanım. Minnətdarım. Çox sağ olun, El xanım. Çünki... Sabahınız xeyirli, uğurlu olsun. Yenə gəlin tez-tez. Gözləyəcəyik sizi. Həqiqətən də çox gözəl hərəkətlər göstərirsiniz. Xanımlarımızı motivasiya eləyirsiniz, idmana cəlb eləyirsiniz. Ən azından hərəkət etməyə cəlb eləyirsiniz. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edir. Kim? İnsan doğrudan əhval-ruhiyyəsindən çox şey verir. Ailə terapiyasında deyirlər ki, bizim söhbətimiz yoxdur. Mənim məcburiyyətim yoxdur, bu mənim artıq sərbəstliyimdir. Aşbaz kişi olmalıdır. Qəti trendlərindən ayaqlaşmağa çalışmırıq, komersiya musiqisi yazmırıq. Qəlbə toxunmayacaqsa, o mahında bir ruh olmayacaqsa, o mahnıya niyə qulaq asınlar? Valideyn uşağını bilməlidir, tanımalıdır. Böyük bir konsert eləyək, onu bizdən gözləsinlər. Ən azından gün ərzində heç olmasa yarım saat çıxın, gəzin. Hiss. İnanın, o gəzmək o qədər faydalıdır ki insan bədəninə. Amma əvvəlcə suyu içirik. Bəli, suyu içirik, sonra çıxırıq. Məsələn, uşaqları əgər məktəbə aparmaq lazımdırsa, özünüz aparın təbii ki. Yəni, kiməsə deməyin və yaxud onları yola salmayın. Çünki həm səhər-səhər öz havanız dəyişir, ikinci də yürüyəndə çox tələsmək lazım deyil və yaxud da çox asta getmək lazım deyil. Məsələn, mənim eyni tempdə getmək lazımdır. Eyni tempdə gedib sadəcə olaraq bu formada da nəfəs almaq lazımdır. İnanın ki, nə qədər siz idman etmiş kimi olursunuz. Çünki necə olur olsun, nə formada olur olsun, ilk öncə idman nəfəslə başlayır. Çünki bütün orqanlara da bu xeyir. Fikir vermişsənsə, Sayqa, bax, bu xarici ölkələrdə, xüsusən də, hər kəs yaşlısı cavanı fərqi etmir də. Hamısı mütləq şəkildə o yürüşə çox diqqət edirlər. Bizdə də bulvara tərəf gedəndə, parklara gedib baxsaq, görərik ki, bizdə də ən çox hərəkət edirlər elə xaricdən gələn, burada yaşayan insanlardır. Fikir vermişsən ona. Yəni, sanki bizim öz, belə deyək də, öz insanlarımız, öz bu millətdən olan insanlar bu hərəkəti çox sevmirik biz. Biz ancaq oturaq, məsələn, deyim də, avtomobil sürənlərdə yemək yiyək. Yeməkdən danışmaq. Məsələn, avtomobil istifadə edənlərdə daha çox təmbəllik olur. Çünki avtomobil qatılmaq. 100% olur. Mən bunu avtomobilim olmayandan sonra anladım. Mən də avtomobilim olandan sonra anladım. Çünki avtomobilim olmayanda mən çox gəzirdim. Bəli. Şəhərin hər yerinə piyada gedirdim. Məsələn, mən indi elə gedirəm. Amma avtomobilim olandan sonra artıq deyirəm ki, yox, mən mütləq Mən qeyd edeyim ki, həqiqətən də avtomobilim olmadığına görə mütləq formada hansı yerə qədər mən piyada gəzirəm və bax elə bu tamaşaçılarla çox qarşılaşıram və hətta mənə deyirlər, məsələn, iradlar da deyirlər, təriflər də deyirlər, daha kimi görmək istəyir, onu da deyirlər. Biri var ki, sosial şəbəkədə paylaşsınlar və yaxud da nəsə komentariyalar da yazsın. Biri də var ki, üzvə surət deyir, o gün birini görmüşəm, deyir, ay qızım, xətrinə dəyməsini. Sənə deyirlər köklük, nahaq yerə deyirlər. Amma sən yaxşısansa, ayaqdasansa və hərəkət eləyirsənsə, bu yetər. Əsas can sağlıqdır. Mən də deyirəm, yox, təbii ki, insan, amma indi nə edək, belə edək də.
Yani bunu dert etmeyeyim. Etmeyeyim. Bəli. Biz uzaq. Biz heç vaxt məsələn demirik ki, məsələn köklük pisdir, belədir, elədir. Xeyr, hamı eyni sağlam ola bilməz. Sağlam olmaq lazımdır. Bəli. Sadəcə hərəkətə cəlb eləyirik, idman eləməyə, yəni sağlam olmağa. İndi mən hərəkət eləmək istəyirəm. Hə, neyin eləmək istəyirsən? Bax, meydanı nə üçün boşaltdım? Bayaqdı gördüm, bir dənə mesaj da attın o tərəfdən də bayaqdı. Dedin, belə danışanda səs və güc vermə dedin, oxuyanda güc ver. Bəli, istəyirəm indi, hal-hazırda, indi bu saat efiri açan, televizoru kanal esə çevirən hər kəsi demək istəyirəm ki, sabahınız xeyir, oxuyur Fariz İlyas. Nə oxuyum sənin üçün? Ürəyin nə istəyir? Kaş oxuyum, kaş. Hə. Amma mən demirəm, kaş 90-60-90 olaydım. Mən deyirəm ki, keyfim hər zaman 100 olsun sizlə birlikdə. Həyat, sənə ürəyimdə sözüm var. Baxışında gözüm var. Gözlərində dənizim var. Sənsiz həyat mənə zindandır. Tək istəyim var mənə dön yenidən Buraxaq hər şeyi geridə Aradakı bu zarı əridə Yah, kaş Kaş olardın mənimlə hər gün Barışardıq, yenə küsərdik Danışardıq, deyib gülərdik Ah, kaş Yaş olardın, gözüm silərdin Soruşardın, məni bilərdin Qovuşardıq və ölərdik Ah Gözündə parlayır ay ışığı Güneş sönsə belə alışırıq Gecədən gündüzə qarışırıq Sanki səma ilə danışırıq Tək istəyim var mənə dön yenidən Buraxaq hər şeyi geridə Aradakı bu zarı əridə Kaş Kaş olardın mənimlə hər gün Barışardıq, yenə küsərdik Danışardıq, deyib gülərdik Ah, kaş Yaş olardın, gözüm silərdin Soruşardın, məni bilərdin Qovuşardıq və ölərdik Ah Bravo, bravo. Həqiqətən də səsinə qüvvət, super. Təşəkkür edirəm. Səhər-səhər bundan gözəl nə ola bilər? Və bu arada mənim əzizim Sayqa, dünən mən studiyadaydım. Getmişdim studiyaya və çox qəşəng mahnılar lentə almışam. İndi lent də yoxdur, dedim lentə almışam. Çox qəşəng mahnılar ifa etmişəm. İnşallah ki, yaxın zamanda hazır olar və elə ilk olaraq efirimizdə ilk olaraq bizim tamaşaçılarımıza ifa edirəm. Hər zaman məsələn, elə qonaqlar var ki, ekskluziv olaraq burada ifa edirlər. Olur ya, bizdə də artıq neçə üçüncü dəfədir? Bəli, artıq üçüncü dəfədir ki, ekskluziv olaraq burada ifalar olur. Nədən sən olmayasan? Olacaq inşallah, çox qəşəng. Düşünürəm ki, tamaşaçılar da çox bəyənəcəklər. Bəli. Çünki o qədər qəşəng bir mahnıdır və mən də elə qəşəng oxumuşam ki, çox təvazəkaram. Biz çox, biz belə idik, ağa ağ deyirik, qaraya qara. Amma indidən təriflənməyim, çünki nəticəni gözləyək, hələ ki, studiya aşamasındadır. Məncə, inşallah. İşləmlər gedir, inşallah ki, qəşəng yalan. İnşallah uğurlu olar. Ümumiyyətlə, bu aralar kimi dinləyirsən desəm, daha doğru olar. Kimi dinlirəm? Fərqli ifaçılar dinlirəm. Mənim ümumiyyətlə, repertuar deməyim, playlistimə baxsaq, yəni dünyadan var, türklərdən var, Azərbaycanda var. Azərbaycanda son zamanlarda ən çox dinlədiyim, deyirəm, iki mahnı var. Birincisi Xumar Qədimova. Mahnın adı nə idi? Yavaş-yavaş sevdim səni, hər gün biraz da sevdim. Ramiz Rövşənin sözlərini. Bunu çox dindirəm, çünki çox motivasiya verir mənə, çox belə əyləncəli mahnıdır, ritimləri, aranışmanı və s. Və Xumar xanımın təbii ki, dəsti xətti.
İkinci en çok dinlediğim mahnı Röya Ayxan Zülmətəm. En çok bu iki mahnını dinlerim. Yani yadıma düşen bu mahnılar oldu. Sen de hansılarda en çok? Bir de tabii ki öz mahnılarımda. Yani bunu da bir kenara koymayalım. En çok özümü dinliyorum. En çok özümü dinliyorum. Mesela müğənnilər var ki deyirlər ki ben özümü dinleyebilmirəm. Ne bileyim dinleyende orada kusur axtarıram, belə edirəm, belə edirəm. Ama yok, ben öz ifalarından çok böyük zövq alıram, çok dincəlirəm. Başkalarını dinleyenden sonra da hatta deyirəm ki ay tez özümü bir dənə qulaq asım, rahatlayayım, sonra devam edeyim. Bak mesela sen özün desen ki bu haftanın top 5'liyi kimler olabilir? Sence kimler olabilir? Top 5'inin gələk baxarda kimler hansı mahnıları çıxardıb? Hamısını dinləmir ya, ona göndirəm. Həqiqətən də hər birini. Mesela benim için müğənni anlamı ikinci hissedədir, ama repertuar birinci hissedə. Ola bilər ki, tanınmayan bir müğənnidir, ama həqiqətən də mühtəşəm bir ifası var. Razıyam səndən. Və onu dinləyirəm. Elə deyil mi? Və bu hər, bir də ki, yaşlara uyğun var axı. Elə mahnı var ki, hər yaşa o gedir. Məsələn, Xumar xanım dedin, hamının ürəyincədir ya. Kiçiyindən böyüyənə qədər, yaşlısına qədər dinləyir. Amma elə mahnılar, elə janrlar var ki, onları sırf məsələn gənclər daha çox dinləyir, sırf yaşlı insanlar dinləyir və yaxud da ki, uşaqlar üçündür. O mahnılar uşaqlar daha çox qavrayırlar, daha çox götürürüz indi. Uşaq böyük, belli olmur. Bir de görsən, elə uşaqdan elə söz eşidirsən, elə bir fikir eşidirsən, deyirsən, ay Allah, mən bunu düşünsəydim, ağlıma gəlməz də. Düzdürsün, ay sayrı. Zamanı dəyişib, deyirlər, yoxsa zamanı deyirlər eynidir, insanlar dəyişib. Zamanı yoxsa eynidir. İnsanlar eynidir, zamanı dəyişib. Nə bilim, yəqin ki, sürətlənib də, vaxt, zaman sürətlənib. Səncə insanlar dəyişiblər? İnsanlar məncə insanlar dəyişmirlər. İnsanlar elə ötən erada da, əsrdə də insan insanı idi. İnsanlar bilsən nədir? Düşdüyü mühiti ancaq onun formasını alır. Düşdüyü mühitin formalaşır. Düşdüyü mühit formalaşdırır. Bu daha doğru cümlə olar mənə elə gəlir. Amma bu qədər ki biz danışırıq ha. Mənə elə gəlir ki, psixoloq dəvət edək. Məncə də gəlsin, bizə bir aydınlıq gətirsin. Desin də ki, zəmanə mi dəyişir, yoxsa insanlar mı dəyişir, yoxsa zəmanənin içində insanlar bir-birini əvəzləyir. Mən tapdım, zamanla insanlar dəyişir. Ay, bravo, zamanla insanlar dəyişir. Düz deyirsən. Bəli. O zaman qarşılayaq Fərqanə xanımı bizimlə bərabərdir bu səhər. Bəli. Baxaq görə bugün hansı mövzulardan müzakirələr olacaq. Son zamanlar tez-tez dəvət edirik Fərqanə xanımı. Çünki onun məsləhətinə ehtiyacımız var. Sabahınız xeyir olsun Fərqanə xanım. Necəsiniz? Bax, qara geyimdəsiniz mənim kimi, amma möhtəşəm görünürsünüz. Bəli, keçin, buyurun. Bugün nədənsə çox qonağımız qara geyinib. Bayaq Ella xanım da qapqara geyinmişdi. Olsun da. Bu aralar. Ciddi bir şey deyəcəm. Bu aralar doğrudan da bu kosmosda ulduzların yerini dəyişmək nədirsə... Ay tutulması baş verir də ayın 21-də. Və o da var, enerji insanlardan mudu aşağı düşür. Bəli. Və hər şeyi bədbinlik kimi düşünür. Aytan Salami gəlmişdi bizim astroloqumuz. O da söylədi ki, o depresiya, o bitmə enerjisi, yəni bitkinlik enerjisi. Artıq bitir və yenilənirik. Və qarşı ki, 6 ay əsrisi təsiri davam edəcək bu arada. Amma sizə bir şey deyim, hər bir şeydən bir pozitiv bir məqam götürmək olar. Məsələn, mənə də çox qara giyinirəm. Mənə deyirlər, niyə qara giyinirsən? Deyirəm ki, qara giyinirəm, ağ günə çıxım. Demək, bir ümid var da, bir işıq var. O ağ gündə o yazılar oradakı. Bəli, bu artıq işarələrdir. Qara rəng əslində, o dediyim kimi, romantikliyin də işarəsi ola bilər və çox maraqlıdır ki, geyim insanın doğrudan əhval-ruhiyyəsindən çox şey verir. Məsələn, qara o demək deyil, mənim bugün əhval-ruhiyyəm yoxdur. Bəlkə bugün mən özümə qapanmaq istəmişəm, bəlkə bugün əlavə məlumat ətrafı vermək istəmirəm, bəlkə bugün daha romantikam, daha həssasam, yəni bu da ola bilər. Olanda qara giyinlərdə qırmızı şapan-şapan güllərlə paltar giyinib çıxmır ki, mən bu gün romantik olsun. Toylarda, bir gecələrdə, məsələn, dəvətlərdə adətən bəyaz siyah giyinirlər. Qara atlas və yaxud parıltılı qara. Və bu gün mən daha sehirliyəm, daha belə... Mənə elə bir açmaq lazımdır, necə deyim, mənə bugün sirrimi bilmək lazımdır, belə bir sirli görünmək. Fərqanə xanım, siz gəlməzdən qabaq, biz Sayqa xanımla bərabər bir mövzu müzakirə edirdik.
Saygı xanımdan sonra axırda nəticəyə də gəldi. Amma istəyirdi ki, sizlə bərabər davam edə bu müzakirəni. Dedi, insanlar dəyişib, yoxsa zəmanə dəyişib. Sonra da axırda bir nəticəyə gəldi ki, zamanla insanlar dəyişir. Zaman həqiqətən mi belədir? Zamanla yoxsa insanlar dəyişilməlidir. Aha. Çünki ətraf dəyişir. Baxın, 20 il bundan əvvəl telefona necə ehtiyac var idi, mobil telefona? Bu gün necə ehtiyac var? Və 20 il sonra necə olacaq, onu biz bilmirik. Və bu artıq insanların yeni bir tələbatına. Deməli, texnologiya ilə bərabər. Bəli, deyilir. Texnologiya inkişaf edir. Məsələn, bir məsləhət verirlər, deyirlər ki, məsələn, əvvəllər filan şey filan idi. Bax, deyirsiniz ki, dəyişməlidir. Çox gözəl, mən də razıyam. Dəyişiklik, yenilik çox yaxşıdır. Amma bəzi insanlar yaxşılığa doğru dəyişir. Məsələn, onlar oxuyurlar, öyrənirlər, izləyirlər. Bax, məsələn, sizin danışdıqlarınızdan nəticə götürürlər. Müəyyən öz belə deyək, səhvləri üzərində, çatışmayan cəhətləri üzərində işləyib, özlərini inkişaf etdirirlər və daha yaxşı bir fərd halına gəlirlər. Amma bəzi insanlar zamanla, bax, o düşdükləri mühitdən asılı olaraq, qarşılaşdıqları olaylardan və s. asılı olaraq, o düzgün qərar mı verə bilmirlər, analizimi doğru etmirlər, onlar get-gedə mənfiyə doğru dəyişirlər. Və sonra şey olub da. O tanıdıqlar, məsələn, insanlar olur, gəlirsən, tanıyırsan, məsələn, iki kəlmə kəsirsən, get-gedə onun hərəkətlərindən, danışığından hiss edirsən ki, hə, bu, o, mən tanıdığım o insan deyil artıq, bu, tam başqa, hə, dəyişib. Yəni, o, ürəyin açılmır artıq onu görəndə. Baxın, bu münasibətlərdə, şəxsi münasibətlərdə də bu çox özün göstərir. Tərəflərdən biri öz üzərində işləyəndə, məsələn, deyək ki, istər mütaliəyə yolu ilə, istər cəmiyyətdə, öz üzərində işləyəndə, özünü şəxsiyyət olaraq olgunlaşdıranda, özünü bir hər dəfə bir özündə bir levela qalxdıqca, o biri parası deyək də, qarşı tərəf isə bunu öz üzərində işləməyəndə, həm mütaliəsi deyək, nə yaxud da öyrənmək deyək, öz şəxsiyyətinin üstündə korreksiya, xasiyyətinin istər korreksiyasında olsun, istəyir həyata baxışının üstündə işləməsə, artıq aralarında böyük məsafələr olur. Və artıq bunların danışmağa mövzusu, söhbəti olmur. Olmur. Və çox vaxt da gəlirlər ailə terapiyasında deyirlər ki, bizim söhbətimiz yoxdur. Əslində, söhbət çox deyil. Sadəcə, biri qalıb, biri qalxıb. İnsanlar çalışmalıdırlar ki, bir yerdə inkişaf etsinlər. Və hər bir insan özü özlüyündə olgunlaşmağa meyilli olmalıdır. Özündə, məsələn, 5 il bundan qabaq ki, baxış nə sizdədir, nə məndədir. Olgunlaşmışıq, öz üzərimizdə işləmişik. Adam var isə, elə əvvəl necə baxırdı vəziyyətə, indi də elə baxır. Bu nə deməkdir, öz üzərində işləməyib. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edir. Mənim məcburiyyətim yoxdur, bu mənim artıq sərbəstliyimdir. Aşpaz kişi olmalıdır. Qəti trendlərlə ayaqlaşmağa çalışmırıq, kommersiya musiqisi yazmırıq. Qəlbə toxunmayacaqsa, o mahında bir ruh olmayacaqsa, o mahnıya niyə qulaq asınlar? Valideyn uşağını bilməlidir, tanımalıdır. Böyük bir konsert eləyək, onu bizdən gözləsinlər. Bəzi insanlar var ki, deyirlər ki, mən beləyəm. İstəyirsən mənə qəbul elə, istəyirsən qəbul elə, mənə belə xoşdur. Yəni, adama deyirsən ki, məsələn, tutaq ki, bu hərəkətin yaxşı deyil də, bəlkə bunu belə eləməyəm. Mən beləyəm. Mənə belə ləzəm. Bunu çox vaxt, güya indi bu özgüvəndir, güya indi bu ətrafın fikri mənə önəmli deyil. Biraz bilirsiniz, bizdə nə var? Bu sərhədlər var. Məsələn, özgüvənin də bir sərhədi var, azadlığın da sərhədi var. Bunu elə bil ki, ən kənarında yaşayırlar. Yəni, deyirsən ki, məsəl üçün, sən sərbəstsən, sərbəstliyi, bilirsiniz necədir, sərbəstliyin aid olmayan bir şey də görürlər. Sərbəstliyi, məsəl üçün, indi belə çıxır, gecə saat 3-də sonra çıxmaq da görürlər. Həddindən artıq açıq-saçıq geyinmək də görürlər. Amma sərbəstlik, mən bugün, məsəl üçün, girib mağazinə istədiyim bir kitabı mütaliə edirəmsə, alıb oxuya bilirəmsə, mənim dostluğumu özüm seçirəmsə və mənim məcburiyyətim yoxca bu mənim artıq sərbəstliyimdir.
Və bunu başa düşməyə əvəzinə başqa yerdə sərbəst. Hə, sən sərbəstsən. Əlbəttə mən istədiyim kimi, məsələn bu gün mən kofe içmək istəyirəm, kofemi içirəmsə, deməli mən sərbəstəm. Bu gün mən evimdə falan yemək bişirmək istəyirəm. Qərarları özünüz verirsiniz. Bəli, sərbəst şəkildə. Sərbəstlik onun onlar cəmiyyətin ümumiyyətlə bir qrup cəmiyyət var düşündüyü deyil. Çünki bizə elə öyrədiblər. Hə, sən öz başınasan. Gəlin başa düşürüz. Öz başına nə deməkdir? O çox önəmlidir. Və insan olgunlaşdıqca, insan mütaliə etdikcə biraz daha baxır vəziyyətə. Mən deyə olmur. Kim ki deyir ki, mən heləyəm, mən beləm, sizin dediyiniz kimi, mənə insanların baxışı maraqlı deyil. Valla elə o insanlara, əslində baxışı maraqlı. Əslində bəlkə də onların içində psixoloji böyük bir kompleks var. Bəli, o kompleks. Ən çox, mən çox baxıram da, verilişlərdən də baxıram, izləyirəm, insanlar danışır. Mən çox xoşum gəlir çöldə baxmağa, insanları izləməkdə. Məclislərdə o bir də görürsünüz ki, çəkilirəm, baxıram, danışırlar. Mən xoşum gəlir danışanda, onlara baxanda. Danışırlar, elə bir güya ki, bunlar özgüvən sərgiləyirlər. Amma əslində özgüvən sərgiləmirlər, özlərini müdafiə edirlər. Və adamlar var, hamıya söz atır, hamıya lağ eləyir. Bir də görsə, elə adamlar var, deyirsən ki, bunun dünya aləm vecinədir. Xeyr, o özünü qoruyur. Hamıya söz atmaqla, hər şeyi zarafata çevirməklə əslində içindəki zəif insanı qoruyur ki, qoy buna heç kimi heç nə deməsin. Qoy bilməsinlər ki, onun içində sizə zəif biri var. Mənə acılayacaqsan Allah bundan uzaq dur. Özünü güclü göstərmək çalışır. Orada şaxələnə bilər. Məsələn, məndə də bəzi məqamlar var ki, mən daha çox zarafat edirəm, deyirəm, gülürəm. Çünki ətrafdakılar gəlib belə oturub. Yox, baxın, yenə onu demirəm. Baxın, məclisə düşdü. İndi burada heç kimi tanımır da. Məsələn, 2-3 nəfər tanıyır. Sən yerində eləyirsən hər şeyi. Yox, zarafat yox, acılama. Məsələn, zarafat acılama. Bu nə paltardır geyinmirsən? Məsələn, heç tanımadığı. Bilə-bilə atakaya keçir də. Məsələn, mən hərdən deyirəm ki, mən çox bəzi xalqlar var ki, mən onların mədəniyyətinə heyranam da, çox bəyənirəm və çox sevirəm. Çünki, məsələn, ta ki, bizdə onlardan məhz fərqləndirməyi də çox sevirəm, test eləməyi, fərqləndirməyi, müqayisə eləməyi, elə deyək. Və, məsələn, mənə deyir ki, məsələn, kim nəsə qarşılaşırıq siz demişkən, deyir ki, aaa, nə yaman kökəlmirsən, ay qız, saçımın rəngini dəyişmirsən, heç yaraşmır. Heç. Bu negativliyi ötürür mənə. Amma baxmayaraq ki, məsələn, digər bəzi ölkələr var ki, orada baxanda deyirlər ki, çox gözəlsən, çox. Əgər sən bu qərarı özün vermirsənsə, deməli, ən doğru qərarı sən vermirsən. Dəhşətli formadadır. Bu əslində etik deyil, bu mədəniyyətin... Əslində ona bir güvənlik verir. O, onunla öz arasındakı bariyeri qorumağa mı çalışır, yoxsa sadəcə olaraq öz negativini ötürür? Baxın, bu əslində... Necə deyim, bu əslində etik qayda deyil, bu özü şəxsi mədəniyyətsizliyidir, yəni ümumi bir millətə mi deyim, xalqa mı deyim, aid bir mədəniyyət deyil. Amma bunun belə rahat, dırnaq içində deyək, rahatlığının iki növ var. Bir, sən məndə olan qüsuru mənə demə, artıq mən sənin nöqsanınla səni elə bir üstə çıxıram. Bir də var ki, bu rahatlıq alay etməkdən həzz alır. Məsəl üçün, səndən xoşum gəlir, amma bunu səni alay edərək sənin enerji alıram. Yəni, ondan enerji alan insanlar hər şeydə negativ axtarırlar. Mən amma bunu bir də üçüncü versə, onu düşünürəm ki, o daxilən sənin yerində olmaq istəyirdi. Ona çata bilmədiyi üçün... İstəyirəm də xoşum gəlir, amma bu xoşum gəlməyi məni qıcıq yaradır. Məsələn, sosial şəbəkələrdə necədir? Bir, məsələn, video paylaşırsan ki, məsələn, hansı bir məclisdəsən, hansı bir konsertdəsən və yaxud da hansı bir... Çiftdəsən yazılan. Hə, orada elə sözlər yazılır ki, məsələn, bir də görsən komentariya, məndə, məsələn, profilim açıqdır, hər kəs yaza bilər və bir də görsən elə bir şey yazırlar da ki, ay Allah, bu da ki, filan şey. Əslində mən o insanları başa, mən sizi başa düşürəm, o yazanlardan söhbət gedir. Çünki bəlkə də istədiyiniz, mən istəyirəm hamınız gözəl yaşayın. Hərdən mən deyəndə deyirlər ki, niyə belə qarğış edirsən? Deyirəm, mənim bir qarğışım var ki, Allah-u-Allah o qədər sizə gözəl günlər qismət eləsin ki, başınız o günlərə qarışsın. Məni unudasınız.
Bilirsiniz, yani ben deyende ümumilikdə de bu orada paylaşımda olan insanları. Yani ki, orada olmaq istəyib, o yeri tutmaq istəyən, o mərtəbədə olmaq istəyən, bu hər kəs ola bilər, hər sahədə ola bilər. O yerdə insan o şey ki, məsələn, bu buket mən əldə eləyə bilmirəmsə, mən ona palçıq ata bilmərəm. Amma insanlar elə deyil də. Bəzi insanlar elə deyil. Deməli, nədir? Daxilən o xarab olur da, insan getdikcə, o dediyim kimi öz üzərində işləmədikcə daxilən xarab olur da, oradan da insan xarab olur. Olurmu sizin pasiyentləriniz arasında, məsələn, belə çətin dəyişikliyə, dəyişməyə çətin alışan, qəbul etməyə, necə onları yola gətirə bilirsiniz? Ümumiyyətlə, bizim qapıdan, böylərə aiddir də bu, böylərə aiddir, bizim qapıdan sağalmaq, deyəkdiyimsə, dəyişməkmi deyimsə, özündə problemi görə bilməyən insan girmir. Birinci insan özündə problemi görməlidir. Ən böyük bədbəxtlikdə o, özündə görməməkdir. Özündə görəndən sonra deyir ki, yox, mən bunun qarşısını alacam, mən bunu dəyişirəcəm. Və sonra gəlir psixologa və psixodiagnostika zamanı, psixoterapiya zamanı başqa mövzular ortaya çıxır. Bu, hər hansı, içindən doğrudan da başqa bir adam çıxır və qorxaq, birinin içindən çox qorxaq çıxır, çox zəif bir adam çıxır və o zəif adamı qorumaq üçün bu adam özünü gərəksiz həlak edir. Bu gün yox deyə bilməmək. Yəni, insanlar bir-birinə yox deyə bilmir, doğrudan bu zülümdür. Və yox deyə bilməyib deyənə özlərinə nə qədər yüklənirlər. Və siz təsəvvür edirsiniz ki, yetkin, olğun insanda sual verirəm ki, məsəl üçün, uşaqlığınızda ən böyük, ən gözəl xatirəniz hansıdır? Yadına sala bilmir. Çünki artıq o yer o qədər blomlanıb ki, o yer o qədər blom, yadına sala bilmir. Və bir müddət biz işləyəndən sonra bir yerdə gəlib deyir ki, Fərqan xan, bilirsiniz, mən xatırladım, o gün maşın sürəndə xatırladım. Bunu etdim, xatırladım. Deyirəm, danış xatırı. Xatirəsin danışdıqca coşur, danışdıqca coşur və uşaq kimi sevinir. Gəlin o zaman buradan tamaşaçılarımıza bir çağırış eləyək də səslənə. Çünki insan təbiətində ümumiyyətlə nədir? İnsan təbiəti həmişə neqativi tez xatırlamağa meyillidir. Çünki duyğularla və s. onlar daha çox travma yaradır və s. Amma biz axı həyatımız boyu həmişə qəşəng hadisələrini çox yaşamışıq axı. İstər valideynlərimizlə, istər dostlarımızla, istər özümüz şəxsi uğurlarımızla qazandığımız. Gəlin buradan tamaşaçılarımıza səslənək ki, əziz tamaşaçılar, elə bu andan etibarən gəlin, keçmişə qayıdanda xoş xatirələri bir dənə xatırlamağa çalışaq. Mütləq. Bəlkə görün, indi bu gündən etibarən siz o sualı verməklə. Çünki adətən uşaqlığa, yəni siz bilinçaltından danışanda, uşaqlığa enəndə nəyə biz enirdik? Ancaq travmalara, elə deyilmi? Bizə yara doğuran məqamlara. Bax, iş orası biz travmalara yenirik. Biz sadəcə sual verəm. Mən sadəcə sual verəm. Sənin nəyi xatırlamağın? Artıq o başqa bir şeydir. Mən sadəcə sual verəm. Məsəl üçün, sual verirəm və buradan hər kəsə geri dönüb baxsaydın, ən çox kimi qucaqlayardın? Geri dönüb bir baxsaydın, ən çox kimi qucaqlayardın? Ani cavab verirəm. Heç kim gəlmir ağlıma. Tez. Heç kim gəlmir. Əslində, kadrlarla gəlir. Sadəcə, mən başa düşürəm, demək olmur. Hər kəs, məsələn, demək olmur. Niyə görə demək olmur? Bu bir az özəldir. Ona görə deyirəm. Adam var ki, fikirləşir ki, gülərlər də mən nəsə etsəm. Biri deyir ki, müəllimimi qucaqla. Sizə elə gəlir. Adam, hər kəs bir cürdür. Bəs qucaqlamaq istəmirik seç kimi. Yox, niyə görə? Yox, mütləq kadr gəlir adamla. Mütləq bir kadr gəlir. Mənə həmən gəldi məsələn. Məsələn, kim? Məsələn, mən körpə balaca olanda nənəm babamın evində, onların yanında daha çox keçirdirdim zamanımı. Orada mən darıxmıyım deyənə mənə balaca bir quzu doğulan kimi gətirmişlər, evin içində saxlayırdım və o quzunu qucaqlayırdım. Aha, quzunu istəyərdin qucaqlamağa? İstəyərdim. Bax, indi onu mən açıqlaya bilərəm də, əgər açıqladısınız zaten. Bu əslində quzu nədir? Müdafiə ehtiyacı olan bir, yəni varlıq deyim, heyvan deyim nə. Bugün sizin elə bir həyatınızın dönəmidir ki, doğrudan da sizin, əslində siz deyirsiniz hər şeyi yerə qoymaq və biri gəlsin, elə bil ki, cəncavər deyirlər, nə deyirlər, biri gəlsin sizin yerinizə hamıdan sizi müdafiə eləsin. Və doğrudan da belə... İstəyərdim belə, amma ki, hələ ki, mən müdafiə eləyirəm. Müdafiə eləyirsin, amma o adamın o içində olur, biri də, məsəl üçün, desin ki, narahat olma.
mən həll edirəm. Narahat olma, mən səni qoruyacağam. Narahat olma, mən o adamın cavabını sən yerə verirəm. Mən uşaq vaxtı kimi qucaqlamaq istəyərdim söhbətini. Mən uşaq vaxtı elə uşaq olmuşam ki, doğrudan da kimi qucaqlamaq istəmişəmsə qucaqlamışam. Yəni indi xatırlayıram, görürəm ki, hamını yəni ehtiyacdan deyil. Hə. O sadəcə bir elə bir şuuraltı oyundu deyək. Hə, xatırlamadım vallahi. Özümə çox da bir əziyyət vermək istəmirəm. Mən gedəm mətbəxə. Mən hə gedəy mətbəxə. O qucaqlaşma məsələsi və amma sən həqiqətən yaxşı tutdun. Əhsən. Mən bilirəm bəzi məsələləri, amma gedək. Sabahınız xeyir olsun. Ay, sabahınız xeyir olsun. Necəsiz? Sağ olun, sağ olun, razı olsun. Necəsiz? İlk dəfədir ki, səhər dəmində sizinlə qarşılaşdım. Gəlin tamaşaçılarımıza özümüzü təqdim edək. The House restoranının aşbazı. Bura qədər bilirik. Tak. The House. Tatlı yemək, ev yemək. Adınız? Sadə, adım Anar. Anar. Özüm aşbazım. Və neçə ildə aşbazsınız? 22 il. Ay maşallah, təcrübəli aşbaz. Təcrübəli aşbaz. Bəli. Anar bəy, yeməkləri yəqin ki, çox sevirsiniz. Bəli. Düzdür, yeməyi də sevirsiniz? Yemək elə də çox yoxsa. Aşbazlar adətən bax yemək hazırlayanda onun heç dadına belə baxmırlar. Bunun səbəbi nədir? Səbəbi deyə bilmərəm. Siz öyrədirlər ki, qətiyyən yeməyin dadına baxmayın, yoxsa məncə baxmalıdılar axı, yox, bir dadına duzuna. Sadəcə bu məncə təcrübədir. Aha, artıq bilirsiniz də, əminsiniz ki, yəni dadı necə olacaq? Yəni illərlə baxmısınız, bunu görə heç ehtiyac qalmır. Hə, keçən porsa nə qədər nə olacaq, nə qədər nə olacaq, duzu nə olacaq, dadı necə olmalıdır, neçə dəqiqə qaynamalıdır və ya da qızarmalıdır. Bəli. Biz necə aparıcılarıq? Biz bilirik ki, hansı dəqiqədə nəyi danışacağıq, reklamları keçidi necə edəcəyik, kimin müsahibəsinə harda necə yanaşacağıq? Təcrübə sözün deyil. Və bugün biz nə hazırlayacağıq? Adətən bu yemək ətdən hazırlanır. Sadəcə toğuqdan necə deyək? Bu rus demişən na skoroy ruku. Belə bir söz var. Tez bazar hazır. Tez bazar. Tez usulu, yəni ki, səhər işimiz olduğuna görə toğuqdan eləyəcək. Toyuğun döş ətindən. Hə, filet, toyuğun filesi, toyuğun nana filesi var burada. Nana göyətçisi var, şüyüt var. Yəni ki, nana göbələyi var. Sırf əti üçüldü, belə deyək də. Çox bibəldir. Bolqar bibəri, kəltov, soğan, göbəli. Bu yemək ümumiyyətlə nə yeməkdir? Adı nədir? Bu ev sayağı çoban qorumasıdır. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edir. Qəti trendlərlə ayaqlaşmağa çalışmırıq, kommersiya musiqisi yazmırıq. Qəlbə toxunmayacaqsa, o mahnında bir ruh olmayacaqsa, o mahnıya niyə qulaq assınlar? Valideyn uşağını bilməlidir, tanımalıdır. Böyük bir konsert eləyək və onu bizdən gözləsinlər. Ev sayağı çoban qovurması, maraqlı səslənir. Məncə çobanlar dadlı yeməkdir. Burada kartof var, sonra sarımsaq var soğan. Və sarı, iki dişdə sarımsaq var. Bu neçə nəfərlikdir məsələn burdakı hər zaman? Burada ən aşağısı 4 nəfər. 4 nəfər üçün 2 toyuq filesi lazım olacaq. Bir dəstə nanə, bir dəstə şüyür. Göbələk. Göbələk. 6 ədəd. 6 ədəd. Sonra 2 bal, 3 balqar bibəri. Nə qədər olsun bu? Nə? Qramla söz 250 qram. Kartof deyək. Bu 2 böyük. 2 böyük kartof. Bəli. Bir soğan və 2 diş sarımsaq. Bu qədər bəsit. İndi nələr eləyəcəyik bunu hazırlamaq üçün? Gəlin başlayaq. Öncədən biz kartofu doğramalıyıq və qızartmalıyıq ki, olası produktları hazırlayana ki, kartof biraz qızarmalıdır. Aha. Bu qaydada, kubik qaydasında biz onu doğrayırıq, kubik şəkilində. Təxminən nə qədər vaxt aparır bu yeməyi hazırlamaq? Təxminən növbətdir ki, desən bəlkə düzgün çıxmaz. Bizim gözəl xanımlarımız biraz yeməklə, biz hamımız bilirik, çox çalışıb oynayırıq, bəli. Tak, obşi, siz qədəcə 20 dəqiqə. Hə, yarım saat. Bəli. Birdən qonağımız gəlir, qonağımız gəlir.
yarım saatte qəşəng hazırlaya bilərsiniz. Bəli. Bəli. Və hətta indi diqqətiniz bizdə olur, çünki iftar üçün də mənə elə gəlir ki, möhtəşəm bir yemək olacaq. Bəli. Bəli. Tam uyğundur. Çox gözəl yemək idi. Milli usulu ilə. Və bu arada soruşmaq istəyirəm ki, bu sizin restoranda da iftarda belə bir yemək olur mu? Bəli, mütləq. İftarda bizdə olur deməli. Su yeməklər gözəldir, şübhələdir, mərci sütudur, toyuq sütudur. Çoban qormasıdır, kebablardır, sac yeməklər. Bunlar hamısı iftarda verilir. Yəni ki, buyurun. Buyurun. Gəlin. Deməli, birinci biz kartofu qızardırıq. Yağ biraz qızmalıdır. Bir, kartof, bəli, bəli, kartof öz rəngini tutsun. Qapağı hələ örtmək və keçirik toyuğa. Toyuğu da istəyən kubik şəklində doğraya bilər. Və nazik formada. Çox böyük olmasın bəli, bəli, da yetər bəli. Məncə. Bu qaydada ət onsuz da pişəndən sonra biraz da yığılacaq. Yığılacaq. Bu ucə nazikdir, bunu ortadan bölməyə ehtiyac yoxdur. Anar bəy, sizcə xanımlar daha dadlı pişirir, yoxsa kişilər? Sözün açığı, aşpaza, bu mənim şəxsi fikrimdir, bəlkə çox adam mənə razılaşmaz, aşpaz kişi olmalıdır. Amma hər bir qadın xeyvağı. Birinci növbədə anadır. Və biz həmişə demişik ki, ananın əli, ananın əlin duzu heç nə əvəz edə bilməz. Sadəcə aşbazlıqla pişirməyin fərqi çoxdur. Nədir fərqi məsələn? Fərqi kişi aşbazı riski çox xoş deyir. Risk etməyi sevir. Bəli. Yəni ki, bu mətbəx risk sevmir. Risk mətbəxdə qeyri-dad deyilən bir. Bu qəyəş restoran deyirsiniz, çox dadlı idi, qeyri-adi dad idi. Deməli, orada aşbaz nəsə risk eləyib? Risk eləyib. Risk eləmək, yəni ki, o cürət eləyir, nəsə bir özündən kəşf eləyir, nəsə. Bəs siz söylədiniz ki, aşbaz kişi olmalıdır, amma fikir vermişsən də saygı. Doğrudan da yəni aşbazların əksəriyyəti elə bəylərdir. Bəli. Xanımlar elə bil ki, mətbəxlə o qədər arası yoxdur. Məsələn, xanımlar daha çox şirinyatçı olur. Bəli. Niyə elə olur görürsən? Amma evdə həmişə pişirənlər analarımız olur da. Yox, evdəki... Nə acaba aşbaz olmağa meyillənir ev... xanımlar? Nə bilim, olmur da az olur. Az olur. Bəlkə evdə çox şirin ona görə deyil. İşdə də bu iş, evdə də bu iş yorularım. Amma şirinyatçı olurlar ki, özdə deyim ki, daha gözəl şirinyatçılar xanımlar olur. Xanımlar. İncəliklər var, plan var. Düzü yeməkdə də incəliklər var ki, Avropa mətbəxi var ki, orada o qədər incə bir şeylər düzəldirlər ki. Amma hər halda mənə əvvəl elə gəlirdi ki, kişilər yaxşı xaş bişirən olar, kebabçı olar, belə, yəni məclis yeməkləri hazırlaya bilər. Böyük-böyük, əvvəl toylarımız olurdu rayonlarda. Böyük-böyük, indi də var mənə elə gəlir ki, həyat toylar. Necə sevirəm həyat toyunu, necə sevirəm. Böyük-böyük qazanlarda, birində, nə bilirsiniz? Amma çox çəkindir də. Çox, dəhşət, o qədər adama gedəsən, xidmət göstərəsən. Sonra o qab-qacanı yumaqlar. Axırıncı dəfə mən ordubatda görmüşəm onu. Ordubatda görmüşəm, çox ləzzət eləyib mənə. Qəşəng olur, amma çəkin olur. Ev sahibi, toy sahibi üçün. Çox ağırdır, hə, çox ağırdır. Orada da qonu-qonşu və s. yığışıb şey. Bu evdə məsələn toy olanda o qonşular gəlirlər, yaşlar burada xidmət göstərir. Sonra növbəti ailədə olanda artıq bunlar gedirlər, onlara kömək eləyirlər. Qonşuluq gözəl idi. Hər zaman qohumdan tez qonşu. Nəcət tak, dediyim kimi bizim kartofumuz artıq qızarıb, rəng alıb. Biz onu biraz tam pişməmiş qaydasında da götürürük ki, əsas yeməyimiz pişəndən sonra biz kartofu əlavə edəcəyik, inşallah. Hə, çox sürətli işdir maşallah aşbazımız. Yəqin ona görə... Bəli, özdə bizim tamaşaçılarımız bilirlər də, bizim mətbəximiz tam belə, yəni
profesyonel aşbazlar üçün nəzərdə tutulmuş, restoran mətbəxi kimi. Bəli, bura hamısı onun üçün. Bizim peşimiz də o cürdür. Ona görə də bu peşdə hər aşbaz yəni işləyə bilmirdi. Mütləq təcrübəli aşbaz olmalıdır ki, o temperaturunu və nə vaxt götürmək lazımdır, necə işləmək lazımdır. Gördüyünüz kimi aşbazımız çox rahatlıqla çalışdı. Çünki adətən təcrübəsiz aşbazlar gələndə yandırırlar. Çünki bizdə çox qızır peşimiz, o işləməyi bacarmırlar. Amma görürsün, aşbazını götürür yuxarıda. Mən biyaqları bir söz dedim, çox ehtiyat edirəm, qorxuram ki, bəlkə bəzi xanımlar mənə düz başa düşməyiblər, deyərlər ki, burada qadınları... Yo. Deməli, biz kişilər, aşbazlar nə edirik? Bəzi insan deyər ki, oy, toyuqla, soğan bir yerdə... Ən dadlı yemək biz kişilər, aşbaz bunu sayırız. Ətlən tərəvəz bir yerdə qoranda onlar bir-birinin dadını götürsünlər deyə. Bir-birinin dadını götürsünlər deyə. Dadlar qarışsın. Hələ biri var ki, ayrı-ayrı eləyirsə, onda dadlar qarışmır axı. Qapağı çalışırıq, örtmürük ki, bu ucu olacaq bizdə soyutma. Biz isə qızartma effektini gözləyirik. Göbələk həmçətən İri-iri doğranmalıdır, dövdür. Göbələk də ora qatılacaq. Bəli. Adətən göbələyi həmişə o tərəvəzdən əvvəl qızardırlar ki, o suyunu bıraxsın və s. İndi burada problem olmayacaq. Bu yeməkdə şax görsənməlidir produkta. Yəni ki, göbələk pişəndən sonra, biraz qalandan sonra həm vidini, həm də belə deyilə... Rəngini. Soçun rəngini deyişdirir. Sadəcə, göbələk çox keyfiyyətli bir tərəvəzdir. Göbələyin kaloriyası, belə deyirik, 1 kilo göbəli 800 qram əti kaloriyasını əvəz edir. Demək olar ki, ətlə bərabərdir. Ətlə bərabərdir də. İndi biz göbəliyi ata bilərik. Məsələn, vegetarianların çoxu ətin əvəzini göbələyir. Mən göbələyi yiyə bilmirəm. Mən sevirəm. Bilmirəm. İçində ət olanda o göbələylərin belə içində oyub, içində çəkilmiş ət qoyub sobada pişirirlər, o ətin suyu çıxır göbələyə. Çox qəşəng dadlı olur onda, üstündə də biraz mozzarella pendiri. O iri göbələklərindən. Onda çox dadlı olur. İndi görə aşbazımızın peşirəcəyi fərqli bir yöntəmlə hazırlayır aşbazımız Anar bəy. Görək, onun dadı necə olacaq? Və siz də diqqətlə, biz burada nə üçün dayandıq, durduq və diqqətlə baxırıq. Çünki siz də baxarsınız ki, İftara, əgər kim iftar hazırlayacaqsa, iftara gözəl bir yemək başlayın deyək. Və burada məsələn, tutaq ki, əgər toyuğun filesi, döş əti yoxdursa, siz onu mal əti ilə də əvəz edə bilərsiniz. Və indi sarımsaq mərhələsi gəlmişik. Və sonda, deməli, sarımsaqı bu qaydada əzirik. Burada şəkildə doğrayırıq. Toz kimi şəkilində, belə deyək. Və qızartmağa davam edirik. Sərimsaqdan sonra biz kartofumuzu əlavə edirik. Demək olar ki, bitdi ki yemək, yoxsa hələ qalmalıdır. İki dəqiqədən sonra biz duz, istiyot əlavə edə bilərik. Onu necə əlavə edəcəksiniz? Onu biz... Göz qararı? Göz qararı eləyirsiniz, təbii. Belə deyək, 8 qram duz istəyir, hərəsində 8 qram. Məhtəşəmsiniz. Və şef, o hazırlanır, artıq özünü bir az tutsun, tamam? Sonra biz onu da gəlir. Nanə görürəm mən burada. Hə, nanə var. Nəsə olacaq o? Nanə dekolçundur. Şöyütü biz sırf kəltofa görə, kəltof şöyütü xoşlayır. Dadlandırır, hə? Bəli, biz onu yeməyə qatacaq, amma nanəni biz dekolçun istifadə edəcək. Yaxşı, birazdan gələcək biz sizin yanınızda. Birazdan hazır olanda biz gəlirik. Gedək görək, studiyamızda növbəti qonağımız var. Bəli, studiyamızda qonağımız var. Bacarıqlı şəxslərlə sizi tanış edirik. Dəyərli dostumuz gəlib. Xoş gəlmişsən, necəsən? Hər vaxtınız xeyir olsun, yaxşıyam, siz necəsiniz? Təşəkkürlər, yaxşı. Bugün nələrsə, yeni bir nələrsə hazırlayırsan? Bəli, bəli. Bugünləri inşallah ki, hazırladığımız əlişi çanta olacaq. Hallar ki, çox özəl bir çanta olacaq. Bu gördüyünüz kimi çanta ipidir. Hər bir toxunma ip dükkanlarında mövcuddur. Ondan sonra xırda aksesuarlardır bitişmək üçün, çantanın qulupları üçündür. Belə bir zəncirə ehtiyacımız olacaq. Maqnetliyi lazım olacaq çantanın birləşməsi üçün.
iğnemiz, sapımız, gayetimiz, bir de ki altı nömrə kurçokumuz olacaq. Yani buna ne deyirlər? Qarmaq. Kırçok. Qarmaq, yox. Neyse, Azərbaycan dilinde onun başka bir. Kırçok deyirəm ben bunu. Sim. Ha, sim de olabilir. Olur. Mil. Bəli. Mil. Mil iki tərəfli olur, bu kurçok gedir aslında. Qarmaq. Tamam, qarmaq olsun. Qarmaq olsun. Bəli, qarmaqdır. Bax, belə bir iplə biz, biz yox. Yani, mən də Sayqa xanım iştirak eləməyəcək, ama Hüseyin bəy. Hüseyin bəy çanta hazırlayacaq, əziz xanımlar. Məncə xanımların ən sevdiyi və belə deyək də, hətta elə adam, elə xanımlar var ki, yəni bütün pullarını çantalara xərcləyirlər. O qədər sevirlər. Ən bəli. Sevdikləri aksesuar da çanta. Bəli. Düşünürəm ki, sizin marağınıza səbəb olacaq bugün Hüseynin hazırlayacağı çanta. Nə qədər vaxt aparacaq Hüseyn bu çantanı hazırlamaq? 2 saat vaxtım olar. Mən çalışıb test toxuyacağam, çünki əldən sürətli olduğuma görə. Ölçüsünə görə bəli, təbii ki, vaxt da dəyişir. Orta ölçüdə toxuyacağam. Əla, tamam, o zaman başlayın. İnanıram ki, izləyicilərimiz yararlanır bu işimdən. Əlbəttə. Və tamaşaçılarımızın gözü təbii ki, burada olsun. Diqqətlə baxsın, görsün necə hazırlanır. Və siz də, əgər buna belə bir marağınız varsa, təbii ki, siz də bunu edə bilərsiniz. Aha. Və sonra artıq hissə-hissə baxacaq ki, məsələn, bunun hazırlanmasına nə qədər pul getdi, belə bir çanta neçəyə satıla bilir. Çünki siz də baxın, örgənin həvəsiniz varsa, niyə öz brendinizi yaratmayasınız? Bir də ki, bu toxunma kiçik motorikanın inkişafına çox xeyirdir. Həm də insanın əsəblərindən sakitləşdirir. Bizim bilirsiniz də nitqimizə cavab verən ocaqlar beynə əlimizin içində və bəli, barmaqlarımızın içində və ayağımızın altındadır. Və hər hansı bir uşaq görürsüz yeriyəndə dabanların yerə qoymayan uşaqlar olur, pəncələrin üstündə yer. Və onların hardasa nitqlərində problem var. Bəli, çünki ayağın altı, biz belə deyirik də, döyülməyəndə yerə dəyir axı, döyülür ocaqla. Döyülməyəndə, deməli, sinirlərə siqnal getmir, əl də elədi. Biz ona görə də hər hansı bir uşağın psixologiyasında, demək, akademik dəyərlərində deyə, qavramasında, diqqətində və yaxud da kiçik motorikasında problem varsa nitqində, biz ona qumla, kiçik düymələrlə, məsələn, adi valideynlər subtulkası deyək. Subtulkası. Ona götürür, məsələn, noxud, lobya. Verə bilərlər uşağa noxudu, lobyanı. Bir-bir, amma dənə-dənə. Bir-bir doldursun o subtulkasının içinə. Sonra bir-bir onu çıxartsın. Sonra düymələr var. Neçə yaş uşaqlara aiddir bu? 3 yaşından, 2 yaşından. Aha. Sonra ayaqqabı, evdə köhnə ayaqqablarımız var. Baxın, onu biz üzünü, onu hazırda satırlar. Amma biz o qədər uşaqla işləyirik, xarab olur. Məsələn ki, onun üzünü kəsirik, dikirik kardona. Ya da lap sərt belə yapışdırırıq. Sonra onun ayaqqabısını orada, necə belə, bağını bir sökürük, verir. Uşaq özü o ayaqqabını sökür, o ipləri verir. Necə onu eləməsəniz də, köhnə evdə ayaqqabını artıq işləmir də. Onu siz götürürsünüz, yursunuz, təmizləyirsiniz, verir uşağa. Sök, təzdən o ipləri keçirt. Ayaqqabı bağlı. Aha. O kiçik motorika əlinin inkişafına çox xeyirdir. Nitqin inkişafına, diqqətinin inkişafına. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edir. Qəti trendlərlə ayaqlaşmağa çalışmırıq, kommersiya musiqisi yazmırıq. Qəlbə toxunmayacaqsa, o mahında bir ruh olmayacaqsa, o mahnıya niyə qulaq assınlar? Valideyn uşağını bilməlidir, tanımalıdır. Böyük bir konsert eləyək və onu bizdən gözləsinlər. Mən bir siz nəyi xatırladım? Mən də uşaqlığımı xatırladım hazırda. İndi siz lap yəni az yaşlı uşaqlardan danışırsınız. 3-dən 2-dən başlayırdı. Məsələn, o düymələməyi öyrənir. Raketi verir uşaq düymələsin. Amma mən məktəb dönəmindən danışıram. Mənim dostum var idi. Adını çəkməyim indi. O, biz məktəbə gedəndə mən gedirdim onların evinə. Onu götürürdüm. Onunla bərabər biz gedirdik məktəbəxə, daha da məktəbə. O ayaqqabıların iplərini bağlamağı bilmirdi. Onu həmişə evdə bağlayırdılar, elə göndərdilər. Hətta
mən yadda ki, mən ona kömək edirdim. Günah valideynlər, bilirsiniz necə? Hər bir uşağın akademik dəyərlərinə cavab verən yaş dövründə özünün dəyəri var. Məsələn ki, 3 yaşında uşaq bunu bacarmalıdır. 4 yaşında uşaq bunu bacarmalıdır. 5 bunu bacarmalıdır. Və biz gələndə yoxlanışa. Biz o deyirlər, elə bil ki, bizim işimiz elə bir falçılıq kimi qıraqdan çıxır. Amma əslində elə deyil. Biz baxırıq ki, bu uşaq, məsəl üçün, 3 yaşı var. Ayaqqabısını bağlaya bilirmi, geyinə bilirmi özü, çıxarda bilirmi. 3 yaşında onları bacarmalıdır. Əlbəttə sərbəst. Bax, köhnə jaketlər olur, belə düymələr... 3 yaşında uşaq ayaqqabısını geyinə bilər. 3 yaşında başlamalıdır. Bilirsiniz, hansı ayaqqablardan danışıram? Mən daha bu belə çetlərdən danışmaq, bir bağım. Yəni, geyinmək, yumuşaq ayaqqablar olur, 3 yaşında uşaqlar... Adətən taykeş geyinirlər uşaqlar. Bəs başlayırlar da, bəs geyinirlər başlayırlar, düz geyin, düz geyin. Hər bir uşağımız, bilirəm, mən başa düşürəm, valideyn evdən tezdən çıxır, baxçıya gedir. Tez, sən Allah, o 3 saata geyinincə. Tez mən geyindirim. Bax, orada artıq onun əvəzinə iş gördüm. Onun əvəzinə yedirdim. Kütləşir. Yedirdim. Artıq nədir? Mən, deməli, bacarıqsızam. Bunu uşaq demir, mən bacarıqsızam. Şuuraltı başlayır, mən bacarıqsızam. Yeməyi uşağa yedizdirirlər. Qoyun, dağılsın. Biz nə inirdik? Klonka səhərirsin, üstdən stol üstün, normal. Və dağıtsın, töksün. Bir dəfə dağıdacaq, iki dəfə dağıda öyrədirsən, özü yeməyə öyrədir. Özü yeməyə öyrədiyinizsə, əlləri həssaslaşmağa və incə rəftar etməyə öyrənir. Əşya, qaşıqla deyim, oyuncaqların özü yıxsın. Özü yığmağa başlasın, məcbur edin. Təbii ki, heç bir uşaq istəməyəcək. Bilirsiniz necə, bu nəfsi idarədir. Heç bir uşaq istəmir oyuncağı yıxsın, heç bir uşaq yediyi qabı aparıb əl-üzyanın içinə qoymaq istəmir. Bunları heç bir uşaq istəmir. Amma məcbur bir dəfə, iki dəfə durursan, elə, gözləyirəm. Mən gözləyirəm. Məcbur deyəndə ki, yəni başa salaraq. Hə, deyil, məcbur. Yəni başın üstə dursan, başlayaq, eləməliyik. Biz bunu bitirməsək, o biri etapa keçməyəcək. Məsəl üçün, nə həyətə gedirik. Sən bunu geyinməsən, ağlayır, qışqırır. Amma ağlamaq uşağın bizi idarə etmək dilidir. İmkan vermək, o artıq bildirsək ki, biz hansı dildə bilirik, hansı dildə bizi başa salaq, artıq o dildən əl çəkməyəcək. Tullanacaq, düşəcək, çox vaxt deyirlər, valideynlər ki, niyə bir saat ağlayır? Ağlasın. Saat yarım ağlayacaq, amma artıq görəcək ki, sizə işə yaramadır. Artıq gələn dəfə özü geyinəcək. Bəli, biz davam eləyəcəyik sizinlə bərabər, Fərqanə xanım. Amma hazırda mən istəyərdim ki, bizim növbəti qonaqlarımızı dəvət edəyim. Çünki çox istedadlı, çox bacarıqlı və gözəl musiqilərə imza atan iki gənci dəvət eləmək istəyirəm. Onların həm mahnılarını dinləyəcəyik, həm də onların uğurlarından, yeniliklərindən danışacaq. Mənim sevimli dostlarım və həmkarlarım Mətin və Rəssam bizimlə bərabərdilər. Sabahınız xeyir olsun. Gəlin, dostlar. Necəsiz? Ay, nə gözəl. Bəyaz geyimlər, dostlarım. Xoş gəlmişsiniz. Yox, mənim kimi. Xoş gəlmişsiniz. Ağ və qara, belə deyək. Qorxurdum ki, siz də bugün qara geyinəcəksiniz. Bütün qonaqlarımız qara geyinəcək. Ağ və qara, ən gözəli. Sağ deyək. Necəsiniz səhər səhər? Əla. O zaman gəlin, daha da əla olaq. Sizdən qəşən bir mahnı dinləyək, ifa dinləyək. Sonra keçək söhbətlərini. Sonra söhbət edək. Məncə də. Vəfadarım mənim, ilk baharım mənim Eşqində görmüşəm səadətimi Məndən dönsən əgər Ayım günəşim sönər Könül verdiyim Məhəbbətimi, hörmətimi uca tutar zaman Sən başımın tacı, alnıma yazı ilk baharısan Qoru məhəbbətimi, üzülü bu sanma yollarımda Sən günəşin özü, qəlbimin yazı ilk duyğularısan Dəyməsin saçının telinə zərər, çevirərəm dünyanı Alnını qırışdıranda kövrə gözlərin qəmimi batırır Dəyməsin saçının telinə zərər, savaşım ayanmasın
ofans alaram, çovğun olaram, sənə zərər olmasın. Təşəkkürlər. Gəlin dostlar. Keçin, əyləşin. Xoş gəlmisiniz. Xoş gördük. Müasir musiqimizdə yeni nəfəsdir bu gənclər. Bəli. Nə yaxşı ki, bir araya gəlmisiniz. Gənc deyilik biz artıq. Hə, qocalmaq istəyirsiniz, nə oldu? 30 yaş plus. Nə olsun ki? İndi artıq 30 yaş eşitlədi. Amma bizdən sonra gələn gənclər var. Var, kimlərdir? Var, çoxdur. Adlarını deyə bilmərəm, amma çoxdur. Bizə padrajat edənlər çoxdur. Özünüz vaxtı olmuş adamlar var. Çünki yeni tərz, yeni özünüzə məxsus bir üslub var da burada. Çünki zaten yaradıcı insanlar bundan fərqlənir. Çox təsdiqlər olsun ki, bizə bir çox zaman nə görürük? Bir kimsə çıxır, hansısa bir mahnı ifa elədi, trendə düşdü. Hə, ona uyğun o da çıxır ki, o da trendə düşsün. Amma özündən olan heç nəyi yoxdur. Fərqlilik orada olmalıdır ki, sən olmalısan. Razıyam, razıyam. Bizdə musiqi ümumiyyətlə seçiləndə biz yəni öz ruhumuzu dinləməyə çalışırıq. Yəni sırf bizim xoşumuza gələn nə varsa, onu eləməyə çalışırıq. Yəni qəti trendlərlə ayaqlaşmağa çalışmırıq, kommersiya musiqisi yazmırıq. Bəzən alınır ki, mahnı çox sevilir və avtomatik kommersiya yönlü olur. Amma yəni biz onu əvvəldən nəzərə almırıq. Kommersiyanı nəzərdə almırsınızsa, bəs bunun bir tərəfi, əgər yaradıcılıq iç varsa, ikinci tərəfi də bunun maddiyyat tərəfidir ki, maddi tərəfdən gəl siz gərək başqa hansı bir sahə ilə məşğul olasınız ki, hobbi kimi, fanatik olaraq, bu sevgi olaraq, fanatik deməyək də, sevgi olaraq yönələrsiniz və yaxud da elə eləməlisiniz ki, sizin bu yönümünüz həm də sizə gəlir gətirsin. Razıyam, bayaq dediyim kimi, biz kommersiya yönlü düşünmürük, sadəcə mahnı o qədər çox sevilir ki, avtomatik olaraq o bizə qazanc gətirir. Qazanc gətirir. Bəli. Və daha çox harada, məsələn, toyda mı, yoxsa doğum günləri, yoxsa konsertlər? İstənilən hər bir, hətta platforma ola bilər, toyda ola bilər, yəni ad günü də ola bilər, privat partilər də ola bilər. Tədbirlərdə də ola bilər yəni. Yəqin ən çox universitet tələbələrinin olan universitetlər daha çox marağında olursunuz. Yaş kateqoriyalarını nəzər salsaq, yaş kateqoriyalar dəyişir 18-dən 25, 25-dən 30. Ən çox 25-34 yaş arasıdır. Hə, bu da gənc kampaniyalar ola bilir, şirkətlər ola bilir, tələbələr, universitetlər arasında bir çox tədbirlər keçir orada. Nəyə görə? Hə, zövdən şey, mikrofon. Buyur, deyin. Yəni, yaşı çox olanlar da dinləyə bilir. Məsələn, bu vəfadar mahnısı mən TikTokda çox, yəni orada çox bəyənmişəm və orada çox eşidirəm. Və bunun mənə elə gəlir ki, kimsə bildirmirsə, bu statistikaya düşmürsə, amma bu o demək deyil ki, yoxdur. Mənə elə gəlir ki, daha çox həssas mahnılar, hansı ki, bəzi mahnılar var ki, üzdə belə şey görsənə bilər, daha şən, repə meyli, caza meyli görsənə bilər, amma daha həssasdır və bunu yuxarı yaş kateqoriyası da dinləyir. Sadəcə bizdə eldə bir var da, ayıbdır. Məsələn ki, bir 50 yaşında kişi maşınla gedəndə xod versin. Bir misal üçün səsi versin vəfadan mahnısını deyəcələr ki, ona. Bir 40 yaşında, 50 yaşında bir insanın sevgidən musiqi dinləməsi bəlkə belə ayıb kimi görsənə bilər, amma ki var. Mən əminəm ki var. O yaşda ən çox kişilər həssas olurlar və o yaşda ən çox kişilər aşiq ola bilirlər və yaxud da nə zamansa aşiq olduğu Yazıq Fərqanın xan psixoloqdur, o baxımdan deyir. Nə zamansa aşiq olduğu kişini, qadını yəni, xatırlayıb və bu musiqilər onu daha da baxmıyor. Yox, onun fərqi yoxdur. Hansı yaşdan gedir söhbət?
50 45 üstü. Sən hələ var. Bizdə mövzuların ümumiyyətlə mövzular və sözlər məncə yaş kateqoriyasına bölünə bilməz. Hətta deyərdim ki 20 plusdur çünki onu biraz başa düşmək üçün nələrsə yaşamaq lazım. Mən deyil gər ki zövq məsələsi ola bilər. Məsələn 20 plus dedi. Zövq də deyil. Zövq dedi. Əhval ruhiyyə. Məsələn elə ola bilər ki bugün bu mahnı mən dinləyim cümlərini. Elə ola bilər ki elə mahnı var ki mən indi yetərincə yaşım var da belə yəni. Artıq belə. Artıq həyata belə. Hə o hatunluq dövrünü yaşayıram belə deyək. Amma iş orasındadır bir də görsən elə mahnı olur ki mən bütün əsəblərimi işləyir. Ki, niyə məhv eləyirsiniz bu sənəti? Gedin başqa işlə məşğul olun, başa düşdür. Amma bir də hə, amma elə bir də mahnı olur. Görsən ki, çoxdan dinləmədiyin, klasik estradada olan və ya da hansı bir xalq mahnısıdır. Onu elə bir fərqi yoxdur, hə, elə bir aranjmanda eliblər. Nə bilim, dipals olsun, ya pop olsun, fərq eləmir. Baxırsan ki, adama ləzzət eləyir, adam yenidən ona can verir. Yenidən can vermək bunu... peşəkarcasına hər adama qismət olmur təəssüflər olsun. Biz ümumiyyətlə yaradıcılığımızda bugünə qədər heç bir mahnını yenidən oxumamışıq. Sadəcə olaraq Emrah Rəhmovun İntizar mahnısını yeni bir nəfəs verdik. Çox gözəldir. Və biz o mahnını oxuyub təqdim edəndən sonra yeni nəfəslə hər kəs başladı yenidən o mahnını oxumağa və bir çox gənclər başladılar o mahnının yenidən aranjmanı görməyə. Kəşf elədilər. Gəlin biraz sizin özünüzdən bir danışaq görək. Siz başlayanda bir yerdə başlamışdınız, yoxsa ayrı-ayrı başlamışdınız, sonra bir araya gəldiniz? Sən danışsan, mən danışam. Əslində qalsa ayrı-ayrı deməzdim. Sadəcə mənim studiyam var idi və o studiyanın artıq bağlanma ərəfəsi idi. O söhbət 2016-cı ildən gedir. 2016-2017-də biz rəssamla tanış olduq mənim studiyamda və ondan sonra bizim yaradıcılıq kariyeramız başladı. Və o bağlanmadı o studiya. O studiya bağlandı, yeni bir studiya açdıq. Hər bir bitiş həmişə daha yaxşı bir başlanğıca işarədir həqiqətən də. Necə oldu ki, bir araya gəldiniz? Potensialları qiymətləndirdi məncə. Öncədən tanışdığımız var idi, yoxsa ilk dəfə elə... Yox, tanışdığımız musiqi üzərində deyil idi. Düzdür, studiyaya mən gedib gəlirdim. Mən həm də səs rejissoru kimi fəaliyyət göstərirdim. Mətini orada tanıdım və səs potensialları falan. Dedim ki, niyə belə ciddi məşğul olmayaq ki, gəl bir yerdə bir şeylər eləyək və ondan sonra alındı. Alındı, ilk mahnıdan sonra alındı. Nədən rəssam? Rəssam mənim uşaqlıq təxəllüsümdür, məktəb vaxtından var. Amma musiqidə artıq onu başqa cür, başqa yönə gətirmişəm. Mən düşünürəm ki, bu musiqimizin dizaynı, musiqimizin təsviri anlamında olsun qoyur. Mahnılarınızı kim yazır? İkiniz də yazırsınız, yoxsa kimsə bəstəlir, o siz söz yazır, yoxsa necə gedir proses? Bir yerdə oluruq, bir yerdə yazırıq. Bəzən elə olur sözlərin 80%-ni mən yazıram, 20%-ni, bəzən olur ki, 50%-ni mətin yazır. Yəni belə, bir yerdəyik və nəzarətimiz var sözlərə. Sözlərimiz kontroldan keçir ki, bugün gənc nəsilə pis örnək olmayaq bir sözlə. Bir mesajlar göndərə bilirsiniz də. Təbii ki. Gözəl mesajlar. Təbii ki. Bizim hər bir qəmli mahnımızın sonunda bir işıq yolu var. Yəni, o sonu qəmli bitmir. Yəni, mahnıda bir motivasiya var. Oy, əsr bizim proqramın adamlardır. Pozitiv oluruq, pozitiv həyat sürürük və pozitiv başlamışıq sabahımıza. Günümüzü də pozitivliklə sonlandırmaq üçün. Elə deyilmi? Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edir. Proqramımızın baş sponsoru Sab. İllərin dadı, süfrələrin bəzəyi olan Doktorska, qavyaj kalbasalar, gəncə dovğası, pəhriz kəsmiyi cürbəcür olan Sab ət və süd məhsulları, halal məhsullar istehsalçısıdır. Belə ki, Sabın bir döymə sucuğu da var. Onu bir dəfə dadan
yenə dadmaq istəyəcək. Hələ camış qatığı, əsl manqalların şahı olan kalbaslıq sosislərin ləzzəti, halallığı, hər bir prosesi müasir texnologiya, unikal reseptura və keyfiyyətə daimi nəzarət prinsiplərini əsas götürərək hazırlanır. SAP illərdir yalnız halal məhsulları istehsal edir. Təşəkkürlər SAP. Sınıp seven üreyim, yuxuma da gelme. Üreyim oxu, sancıp benim kalbim yaralara değme. Sınıp seven üreyim, yuxuma da gelme. Senden kopan ruhum yapışmır artık bedenime. Sen benim bahçamı berbat eden bir hastaysan. Ziyansan her tefesinde, heyfsen hatireme. Sonuncu bakışların, o sesin titremesi. Yalan etti antlarım, gedirem söylemesi. Sakitçe bakıp onun kalbe gülümsedim. Bu senin kararındı kimlerinse düşüncesi. Sınıp seven üreyim, yuxuma da gelme. Üreyim en okulu, sancıp benim kalbim yaralara değme. Sınıp seven üreyim, yuxuma da gelme. Üreyim en okulu, sancıp benim kalbim yaralara. Senden aldığım nefes koy bu mahnıda tükensin. Elə ehtimatsızam ki xatirələrimə deyirəm cəhənnəm olsun gitsin. Deli şeytan deyir ki yıx ovucuna her şey bitsin. Elə ders vermişəm ki özümə gidinə aferin desin. Bir soyuq gülə gözlerindeki buz. Bitmədimsə gəl öldürən üçün sus. Getmək istəyən qaçır bəhanələr sonsuz. Mən gözündeki ay senden pis yuxu. Bir soyuq gülə gözlerindeki buz. Bitmədimsə gəl öldürən üçün sus. Gitmək istəyən qaçır bəhanələr sonsuz. Mən gözündeki ay senden pis yuxu. Yuxuma da gel. Teşekkürler dostlar. Bu desen yeni versiyadır, ha? Remix'dir. Bu remix versiyasıdır. Ha. Çünkü slow eşitmişdik de biz. Efiri nazara aldık. Bəli, çok qəşəng alınır bu da. Ümumiyyətlə mahnı özü qəşəng olanda, onu hansı hala salırsanız, sal yenə qəşəng alınacaq da. Teşekkür ederim. Mahnından da əlavə ifa da qəşəngdir də söhbət, ondan da gedir. Ya. Gəlin bu musiqiyə gəlişinizdən biraz danışaq. Musiqi təhsiliniz var mı? Yoxsa necə oldu ki, başladınız, qərar verdiniz ki, bax mən rap
ilə məşğul olacağım, sözlər yazacağım, mən isə ifaçı olacağım. Bu tarixçəni biraz xatırlayaq. Məndə biraz tarixçi uzundur. Necə? Mənim babam xanəndə olub, biz qərib Azərbaycanlıyıq və gendən genə keçmə bir istedaddır bizdə, ailədə. Rusiyada yaşamışam 10 yaşıma qədər. Orada musiqi ilə məşğul olmuşam. Orada orta məktəbdə musiqi tamam başqa cürdür. Yəni bizdəki kimi deyil. Daha dərin öyrədilər hər bir şeyi və 10 yaşımda Azərbaycana köçdük 2004-cü ildə. Və bir neçə il sonra musiqi məktəbinə daxil oldum, vokal üzrə orta təhsilim var. Belə, yəni uşaqlıqdan arzum idi ki. Mən deməzdim ki, mətndə olan səs rəngi oxuduğu təhsillə bağlıdır. Çünki özüm studiyada səs rejissoru olduğuma görə, yəni gəlirlər. Təhsillə düzələn şey deyil. Bəli, təhsillə deyil, təbii ki, özündə var. Hətta elə olur ki, studiyada oxuyanda özüm təcrüblənirəm. Yəni, əgər biz özümüz öz yazdığımız musiqidən təcrüblənə biliriksə, məncə bu yaxşı rezultatdır. Misal üçün, mətin səsi yaxşı olduğu üçün mən oxumağı qoymuşam kənara. Məndə rekitativdir, necə deyərlər onu? Yəni, danışıqlı, daha çox belə slow danışıqdan gedir söhbət. Bir də mahnının mövzusuna daha çox toxunuram. Mətində daha çox melodik hissədir. Belə bölmüşük bir-birimizin öhdəliklərini belə deyək. Məsələn, hər bir janrla məşğul olan fərq eləmir. Ki burada sən pop janrında ifa edirsən və yaxud da cazda və yaxud da nə fərq eləmir. Amma burada hər zaman qəribə bir rəqabət var və bir də görürsünüz ki, onu ifrat dərəcəsinə çatdırırlar da, o sağlam rəqabət dönür olur, belə başqa bir forma alır, o formanı hiç mən dilimə gətirmək istəmirəm. Sizdə də belə bir şeylər olurmu ki, məsələn, harasa gedəndə qarşınız alınsın, və yaxud da ki, sizdən hansısa ideyalar uğurlansın. Çünki bu hər zaman var və qalmaqal hər zaman var. Bu belə olub və belə olacaq. Yəni, yaxşıdır, əladır deyib keçmirlər. Mən deməzdim ki, kimsə bizim qarşımıza alıb haradasa. Çünki biz ağlamaq heç kimi... Ağlamaq istəyən nə? İstəyən bəlkə də var. Bəlkə də var. Yəni, bu elə bir şeydir ki, bir insan bir sahədə uğur qazananda təbii ki, onun sevənləri və sevməyənləri olur. Əlbət. Sevməyənləri əsasən də elə onunla paralel bu işdən məşğul olanlar olur. Sənəcə üzdə başqa cür olurlar, amma ikisi də başqa cür. Biz mehribançılıq görmüşük, artıq kimin daxilində nə pisliklər varsa. Sən ən azından bir də görsən, Instagram səhifəni vurmaq istəyirlər və YouTube-u vurmaq istəyirlər. İndi aktualdır. Və yaxud da, yəni belə-belə, yəni bir məşğulat tapırlar da ki, mane olsunlar. Biz bütün qalmaqallardan kənar dayanmışıq, öz yaradçılığımızla məşğuluq. Öz izləyicilərimiz, dinləyicilərimiz, xalqımız üçün çalışırıq. Yaxşı kontent, yaxşı musiqi təqdim edir. Ona görə... Bəs, hansı müğənnilərlə dostluq edirsiniz? Varmı dostlarınız? Hər kəslə. Bizim münasibətimiz... Yox, biri var ki, hər kəslə münasibət əladır, amma dostluq elədiyiniz var. Ayaz Babayevdir, Miro gildi. Ay, salamlayıram Ayazı. Bizim qardaşımız, aparıcımız. Fariz. Farizdir. Çoxdur, yəni sadalasaq. Bəlkə kimlərsə unudarıq, amma yəni çoxdur. Biz dostluğun tərəfindəyik, belə deyim. Amma bayaqlarım söylədiniz ki, qalmaqaldan kənarsız. Düzdür, mən demirəm ki, siz qalmaqalcanım. Amma sizə, mən bir müddət öncə gördüm hansısa bir YouTube yəsən verilişində. Orada bir playlist var idi və orada gələn hər qonaq oradakı playlistdəki mahnıları bir-bir şərh eləyir və mən açıq xatırlamıram kim idi şərh eləyən heç, amma xatırlayam ki, sən nəsə cavab verirdin ona ki, bəs nə baş vermişdi orada, bir dənə xatırlayam. Əslində qalsa cavabı mən vermədim, sadəcə o, belə deyək, orada o səslənən fikirlər bizim haqqımızda mənim çox xoşuma gəlmədi açığı, ehtirazımı Ervinə, rəssamı bildirdim və o bir özü düşündüyü tərzdə bir qramatik bir cavab verdi və ondan da hər şey düşmən cavab atəşinə susturuldu. Yəni biz qalmaqal tərəfində deyirik, hər kəsin sənətinə hörmətimiz var. Qarşı tərəfdən nəsə cavab gəldi sonra? Qarşı tərəfdən elə gəlmədisə elə gəlmiş kimi oldu. Məncə YouTube-da
biz tarafından yazılan komentariyaları silmeye özü bir özü bir cevabıydı ona göre. 10 kere ben üstü örtülü dedim. Bəs niyə o sizin haqqınızda niyə şərh verirdilər, niyə silirdilər sonra sizin cavabınızı? Yəni bir insan haqqında şərh bildirəndə onu yəni bu mənim verilişimdə əsaslı, mən burada deyə bilərəm, siz heç nə bəli, bəli, ona cavab verə bilməzsiniz. O bir tərəfli ola bilməz, əsaslı əsaslandırmaq lazımdır. Əsassız bir fikir məncə ciddiyyətini itirir. Nə idi ki məsələ, siz o həmin şəxsin bazarına girmişdiniz, məclislərini əlindən almışsınız. Biz heç kimin bazarına girməmişik, görünür ki aktuallıq biraz görür ki, kimlərəsə mani olurlar. Qarşı taraf özü də əslində musiqi prodüsorudur. Yəni, gənclərə dəstək və s. İndi bilmirəm, olurmu, olmurmu, amma musiqi yarışmalarında və s. Müsif qismində əyləşən bir şəxsdir. Hmm. Belə fəal bir şəxsdir də musiqi bazarında hazırda. Belə bir fəal bir şəxsin əsassız bir fikir bildirməyi... O əksinə sevinməlidir ki, Azərbaycan musiqi bazarında Mətin və Rəssam kimi musiqiçilər var, yani belə keyfiyyətli var, belə sözlər, mahnılar buraxılır musiqi bazarına. Yəni bunu dəstəkləmək əvəzinə elə fikirlər səsləndirmək həqiqətən də sual işarələri doğurur. Heç bizim yəni elə bir dəstəyə ehtiyacımız yoxdur açığı. Bəli, heç olmaz. Çünki bizim sadiq dinləyicilərimiz, izləyicilərimiz var ki, hansı ki biz mahnıları təqdim edirik. Onlar gəlirlər bizlə bərabər konsertlərimizdə, çıxışlarımızda ürəkdən oxuyurlar. Bizim konsertlərimiz olubdur ki, yəni demişsə bir 3000 nəfərə yaxın insan bizimlə əzbərə bütün yazdığımız mahnıları oxuyub və bu bizim üçün bir fəxirdir ki, bizim yazdığımız mahnılar gör necə yadında qalıbsa izləyiciləri, necə onların ürəyinə, qəlbinə toxunubdur ki, bizimlə bərabər mahnıları ürəkdən oxuyurlar və hər bir konsertlərimizdə bu, yəni aydın görünür. Mən elə birazdan danışmağa davam edəcəyik. Gedək bir mətbəxə. Aləmi götürməyə qorxusu. Aşpazımız 10 dəqiqə hazırlamışdı, biz burada 1 saatlı söhbət gedək görək neyinir orada. Və Anar bəy... Məncə artıq hazırdır. Yeməyiniz hazır. Bəli. Aha. Çoban sayağı... Qovurma. Qovurma. Bəh, bəh. Çox qəşən görünür, yox. Yeməyiniz artıq hazır. Ki, verin, bax, profesional aşpaz olmağın incəlikləri. Əlavə olaraq görürsünüz, qırmızı biber də götürüb ki, o bilir ki, onun qatmağının o tamamilə görünüşü fərqli, maraqlı, gözəl göstərəcək. Yeməyimiz artıq hazır. Yeməyimizi çəkirik baş qaba. Gəlin bir daha xatırlada, bizə yeni qoşulan tamaşaçılarımız üçün reseptimizi xatırladı. Deməli, əziz tamaşaçılar, biz bugün... Daha doğrusu, aşpazımız Anar bəy çoban sayağı qovurma hazırladı. Əslində, dedi ki, bu ətlə hazırlanır, can əti ilə, hə? Fərq edəmir, quzu əti, qırmızı ətlə hazırlanır. Amma biz bugün daha tez bazar hazırlanması yəni... üçün toyuq əti ilə də yoxlaya bilərsiniz. Yəni, evdə varsa toyuq əti ilə, toyuq filesi ilə hazırladıq. Və bizə lazım oldu 2 ədəd toyuq filesi, 3 ədəd kartof, 3 ədəd balqar bibəri, bir qırmızı olsa daha gözəl görüntü olacaq. Və sən göbələk. Sən bir bura bax, bizim üçün bir qarçanı gözücə qeşəyini düzəldiblər. Göbələkdən sonra soğan var idi, sarımsaq var idi bir diş. Düz dedim hər şeyi. Bəli, toyuq filesi, kartof, soğan, göbələk. Əvvəlcə soğanı biz doğradıq, qızartdıq, sonra üstünə əlavə elədik toyuq filesini. Bəli, toyuq filesi, biber, qırmızı və... Biberlə kartoflar. Toyuq biraz qızarandan sonra qovurandan sonra hamısını qazmaq olar böyle. Və bunun formasında belə və belə bir yemək hazır oldu, tez bazar. Əgər evinizə qonaq gəlirsə, bax, iftar süfrəsinə də hazırlaya bilərsiniz, əziz tamaşaçılar. İndi Ramazan ayını yaşayırıq. Allah oruc tutan hər kəsin orucunu, niyyətini qəbul eləsin. İnşallah ki, dualarınız bu müqəddəs ay ərzində daha gözəl şəkildə, daha tez formada qəbul olar. Niyyətinizə çatarsınız. Süfrələriniz bərəkətli olsun həmişə. Amin. Bəli. Təşəkkür edirəm, çox sağ olun. Mənim düşüncəli həmkarım. Bəli. Həmişə sayqa, mən sayqanın bu tərəfini çox sevirəm. Məndən fərqli olaraq həmişə yanındakı insanı daha çox düşünür. Mən acandı, yox, mən acıdımsa birinci tez. Özümü doyurmalıyam ki, bir sakitləşeyim, sonra hə, sayqa, sən nə istəyirsən, başqaları da maraqlana bilim deyə. Yoxsa ki, elə olmaz. İnsan ac olanda əsəbi olur, gərgin olur, siz elə olursunuz. Əsas odur ki, əllərinizə sağlıq, aşpazımız, dəyərli şefimiz. Əsas odur ki, süfrələrimiz ruzulu, bərəkətli olsun.
Göz haqqınızı halal edin, əzizlərimiz. Və siz də hazırlayın, sizə də nuş olsun. Belə ki, istər uşaqlar artıq evə gəldiyi zaman, evdə ailə üçün və eyni zamanda iftar süfrəsinə çox gözəl bir menyudur. Və əgər diqqətli olduqsa, baxdınızsa, siz də hazırlayın. Və aşbazımız Anar bəy, biz sizə təşəkkür edirik. The House restoranına təşəkkür edirik. Bütün kollektivini burdan salamlayırıq. Hər kəsə salamlar olsun. Sizi tez-tez gözləyirik studiyamızda. Maraqlı reseptlərlə gəlin, tamaşaçılarımızı sevindirin, onlara öyrədin və hər birinizi əlbəttə ki The House restoranına da dəvət edirik. Orada da aşbazlarımızın hazırladığı o eksklusiv, dadlı, ləzzətli yeməklərlə tanış ola bilərsiniz. Təşəkkürlər. Mənə gəlir ki, elə sizin restoranınızda iftara da belə yeməklər hazırlanır və hətta bundan da dadlı yeməklər. İftar süfrəsi təbii ki, daha zəngin olur. Orada daha zəngin olur. Çorbası olur, nəmlim artıq salatları olur, belə yeməklər olur, daha zəngin olur. Geri dada bilərsiniz. Və sizə uğurlar. Təşəkkür edirik. Sağ olun. Çox sağ olun. Təşəkkürlər. Biz də qayıdaq studiyamıza, əziz tamaşaçılar. Çünki studiyamızda bizi qonaqlarımız gözləyir. Sap ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edəcək. Sap ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edir. Planınız var yeni bir konsert, yoxsa nə vaxt vermişsiniz sonuncu konserti? Necə də ümumiyyətlə Azərbaycana konsert verməyə bir təcrübəvizi paylaşın, biz də biləyik. Sonuncu konsert Naxçıvanda oldu, Naxçıvan şəhərində. Biz ora gedəndə heç təsəvvür etməzdik ki, bu cür belə qarşılayarlar. Çünki hər kəs bizimlə bərabər oxuyurdu, çox möhtəşəm keçdi. Mən elə xatırlamıram ki, bizim... Siz oradan dəvət almışdınız, yoxsa özünüz elə etmək istədiniz orada? Oradan dəvət almışdıq və hətta var idi, planımızda var idi ora getmək nə vaxtsa və ondan istifadə etdi, yəni getdi, dəyərləndirdi bu şansı. Bizim ilk konsertimiz Mən İstədim adlanırdı və ilk konsertdən etibarən biz o böyük sevgini, coşkunu gördük deyə artıq ondan sonra daha belə aşağı belə deyim, dinamikada konsert təsəvvür eləyə bilmirik də və konsert belə sakit olanda, hər kəs oturanda bizə belə təəccüblü gəlir ki, siz oxumayasınız bizdən. Bax, bayaq yuxuna da gəlməni oxudunuz, yuxuma da gəlməm. İstərdim o mahnının tarixçəsindən biraz danışaq. O necə gəldi o ideya, necə yarandı? İdeya müəllifi Mətindir. Çox ani yarandı o ideya, mahnıların çoxu bizdə, yəni o hər bir musiqiçinin belə deyək bir vaxtı vardı, təb gələn vaxt. Anidən bir təb gəldi, sınıb sevən ürəyim, yuxumada gəlmə, belə bir... O tekst var idi, belə onu göndərdi mənə və bərabər oturdu, davamına gəldi. Mahnıların bir hekayəsi varmı, yoxsa bunu yəni sırf gözəl mahnı olsun deyə mi düşünürsünüz? Mahnılarda yaşanmışlıqlar var təbii ki, bu istər öz həyatımızdan olsun, istər bizə yaxın olan bizim dostlarımızın həyatından olsun. Tarixçələr var, danışırlar, məsələn, ondan ilhamlanıb, bəhrələnib yazırıq və eləcə də öz həyatımızdan da yazırıq, amma deməzdim ki, biz mahnılarımızdakı kimi, yəni, belə deyək, daha çox minor Həyatda minor deyilik, yəni həyatda çox da gəmli deyilik. Hala. Hərkəs fikir. Deyil, gülü, hərkəs kimi bizim də. Yəni, gözləyirəm, doğru. Hər şey normaldır. Sadəcə siz bir mövzuya toxundunuz ki, mahnı gözəl olsun. Çalışırıq ki, hər bir mahnı gözəl olsun, qəlbə toxunsun. Yəni, o mahnı bir qəlbə toxunmayacaqsa, o mahnında bir ruh olmayacaqsa, o mahnıya niyə qulaq assınlar? Elə düşünürəm. Başqa bir bəstəkarlardan və yaxud da ki, aranjimançılarla çalışırsınız, yoxsa elə ancaq ikiniz bərabər özünüz yazırsınız, özünüz aranjiman edirsiniz, özünüz ifa edirsiniz? Özümüz eləyir hər şeyi. Mən düşünürəm ki, başqa bir bəstəkar bizim üçün mahnı yazsa, onu oxuya bilmərik. Çünki o hiss eləməsən, onu oxumaq çətinliyi var. Amma hansı bəstəkar mahnısını ifa etmək istəyərdiniz? Düşünməmişəm ki, hansısa bir bəstəkarın mahnısını oxuyum, yəni. Amma o demək deyil ki, hansısa bəstəkarın mahnısını, yəni, oxumarıq deyə bir xət çəkmirik altından. Yəni, xoşa gələn bir mahnı olsa gələcəkdə bəli oxuya bilərik, amma Elvinin yəni mövzuya toxunduğu bir məqam oldu ki, biz özümüz yazanda daha belə yaxşı alınır. Amma bu bir tərəfdən yaxşıdır da, özünüz mahnının sözü, musiqisi, aranjimanı,
studiya, bütün bunlar hamısı pulsuz başa gəlir. Əlbəttə, bizim komandamız var. Və bir dənə canlı ifalarda ola bilər, kimisə dəvət eləyəsiz. O da öz komandamızdan. O da öz komandamız. Bəli, bizim bəndimiz var özümüzün, hansılar ki bütün mahnılarımızı canlı şəkildə ifa eləyə bilirlər. Lazım gəldiyi yerlərdə biz bəndlə bərabər gedirik və konsertlərimizdə də, solo konsertlərimiz, böyük konsertlərimizdə də bəndlə bərabər bütün mahnılarımızı səsləndiririk. Konsertlər də canlı olur bizdə. Yəni fonoqram oxu. Canlı olur. Yaxşı, bəs sizə müraciət edənlər necə? Olur, müraciət edirlər. Razılığa gəlirik. Bir mahnı yazdırmaq istəyənlər olur bəli. Yazdırmaq istəyənlər, yoxsa məsələn deyir ki, bax, bu stildə bir mahnı istəyirəm və yaxud da ki, mənim xarakterimə uyğun filan belə. O da olur, olur. Bizdə... Yoxsa sizdə hazır papka var ki, bax, burada bizim 5 dənə satdıq mahnımız var. Təbii ki, var. Təbii ki, var. Var ki, var. Var ki, var. Efirdən sonra. Hə, Paris getmişsən studiyalarda? Yox, hələ ki, getməmişəm. Hələ ki, getməmişəm. Qiymətlər necədir? O privat. Yine dəyişir də. Dəyişir. Adamına mı görə dəyişir? Müğənniyə mi görə dəyişir? Yoxsa oradakı işlərə görə mi dəyişir? İş də önəmlidir. Təbii ki, işin həcmindən də asılıdır. Siz arada o hazırda olan mahnılarda mənə də göndərin də bir qulaq asın. Bəlkə mənim də ürəyimcə olacaq o yazdığınız mahnılar. Onsuz da mən bəyənirəm sizin mahnılarınızı. Sən nömrəmizi bilirsən. Hə, buyur, rəsul. Siz də mənim nömrəm bilirsiniz. Göndərin. Demək, var bizdə papkalar var. Var. Deyərdim ki, işin həcmindən çox şey asılıdır. İşin həcmindən. Və təbii ki, onun yanına mətn rəssam faktoruna qoyanda işin qiyməti də dəyişir. Və son bir sual da verim, növbəti mahnı dinləyək. Məsələn, olurmu ki, elə bir müğənnisə müraciət edir ki, siz ona mahnı vermək istəmirsiniz, mətn rəssamı o adı ora qoymaq istəmirsiniz? Təbii ki, təbii ki. Onda etiraz mı var, yoxsa qiymət mi qalxır? Qiymət, məncə qiymətdən də önəmli şeylər var. O adı qoruyub saxlamaq ən çətin odur. Məncə orada qiymət məsələsi deyil. Orada ad məsələsi. Sadəcə olaraq deyirsiniz ki, hələ elə bir mahnımız yoxdur. Sən uyğun bir mahnı yoxdur, sizə uyğun bir mahnı. Onda tamaşaçılarınıza uyğun bir mahnı zəhmət olmasa. Bəli, daha bir ifanızı eşidək. Çünki mahnılarınız o qədər qəşəyindir ki, çox ifa dinləyək bugün sizdən. Qədərindən artıq içiləndə ziyan verməsin. Güvən mənə, heç kəs yanımda olmasın. Qəlbin sıxılanda, qaranlıq olanda, hər məqamda arxandayım. Güvən mənə, hər nə olsa da. Qəlbin sıxılanda, qaranlıq olanda, hər məqamda arxandayım. Anladım səni görəndən, bu həyatım bənzəmir heç nəyə. Qəlbdən sevməyi öyrətdim, sonsuz dəyərli sən mənə. Dünya
ama renklemisen benim ve hayatım benzemir evvele. Kalpten sevmeyi öğrendim, sonsuz borçluyam sana. Güvenmene, hiç kes yanında olmasa. Kalbin sıkılanda, karanlık olanda, her meganda arkandayam. Güvenmene, her ne olsa da. Kalbin sıkılanda, karanlık olanda, her meganda arkandayam. Teşekkürler. Bravo. Bayağı Sayga xanım mənə sual vermişdi. Siz gəlməmişdən qabaq hələ baş başa qalmışdıq. Verilişin əvvəlində söylədi ki, məndən soruşdu ki, ən çox hazırda dinlədiyin mahnılar hansılardır Azərbaycan musiqi bazarında? Mən istəyərdim ki, bu sualı sizə ünvanlayım. Sizi milyonlar dinləyir və siz kimi dinləyirsiniz? Kimləri və yaxud da? Mikrofonun. Biz kimləri dinləyirik? Sən başlasan, mən başlayım. Mən deyərdim ki, indi internet dövrüdür və yaxşı biz hər kəsi dinləməli oluruq, eşitmiş oluruq. Hər kəsi dinləyirik. Çünki bugün istedadlı insanlar çoxdur. Bəzən heç populyar olmayan, amma çox istedadlı insanlar var. Yəni, hər kəsi dinləmiş oluruq. Hər kəsi dinləyirsən, hə, eşidirsən, amma özün bəyənirsən. Playlistimə əlavə elədiyim... Bizim... Təkər-təkər dinləmək istəyirsən, məsələn, xoşuma gəlir. Açığı deyim ki, musiqidən o qədər doyuruq ki, yəni, belə boş vaxtımızda musiqi dinləmirik. Dinləsəm də klasikaya qulaq asıram və yaxud da nəsə eşitmədiyim xarici mahnılara qulaq asıram, rus mahnılarına qulaq asıram, belə. Mən ən çox... Ümumiyyətlə, elektromuzikaya çox qulaq asıram, bilmirəm nədəndir. Amma Azərbaycanda da çox insanlara, çox sənətkarlara qulaq asıram. Xalq artistlərimizə qulaq asıram, gənclərdən bir çox musiqiçilərə qulaq asıram. Yəni, hamısının işini bəyənirəm. Yəni, son dönəm yəni çıxan mahnılardan belə dilivə dolanan yoxdur, hə? Var. Hansı? Rəxamın mahnısı. Çox beynimdədir. Zülmət, hə? Bəli, Zülmət. Bayaq, mən də iki mahnıdan biri oydu məndə. Aha. Məsələn, üzüm-üzümə eləyirsiniz heç olmasa o mahnı? Yəni, haradasa bir məkanda oluruq, mahnı səslənir, üzüm-üzümə eləyirik. Məsələn. Və avtomobil idarə edərkən ən çox... Məsələn, üzüm-üzümə eləyə bilərsiniz. Səni şıxsan, mən zülmətəm. Yəni, bir o söz ağlımda qalır, ümumiyyətlə, amma belə... Məncə hamı doğdu. Bəli, ən çox o. Orada ilişib qalırsın. Orada ilişib qalırsın. Bəzi mahnılar olur, əvvəlini bilirsən, sonrasını nananananan. Hə, hə. Səndə də o söz yadında qalır, Fəris. Əslində, çox yadımda qalır, amma bugün, məsələn, mən oxumaq istəsəm, elə oradan sonrası gəlmir heç cür. Bir dənə yadıma salsalar, hə, gətirə bilərəm. Sonra ikinci mahnı sən dedin ki, sonra... Xumarın ayrı, xumar qədər mahnı. Xumar... Nə idi mahnı? Yavaş-yavaş sevdim səni. Aygün xanımın da mahnısı çox gözəldir. Amma nə qarəti yox. Hər zaman BM-də falan. Çox maraqlı bir mahnıdır. Sevdim səni. Mahnı başdan ayrı nə qarətdən ibarətdir. Aygün xanımın mahnısı amma yaydaydı da ki. Yayda olsa da böyle, yox, deməzdim. Yox, yayda deyildi, indi hal-hazırda da gedir. Top 100-lükdədir o mahnı. Bir çox mahnılar var. Aygün xanım, Naray xanım, gəncləri keçib. Var hər zaman tərabət edirlər. Sizcə bu yaxşıdır ondan örnək götürmək, yoxsa onu keçmək üçün nələrsə eləmək istəməlidir? Nədən örnək götürmək? Məsələn, baxın, Aygün, Röya yetərincə artıq bu həm səhnədə, həm həyatda yaşları var. Amma gənclər... Ya özlərini onlara oxşadırlar bəzi məqamlarda və yaxud da ki, onların hansı bəstəkarla çalışırlarsa, gedirlər olub bəstəkarlardan müraciət edirlər, onlardan nəsə alırlar. Onları keçmək mi lazımdır, məsələn, bu iki xanımı, yoxsa onlara çatmaq mı istəyirlər? Sizcə nə istəyirlər? Mən deyərdim ki, onlara çatmaq deyə bir şey düşünmək lazım deyil. Hər kəs özü olsa,
herkes öz bildiğini, öz istediğini. Ama reallık öz var. Öz zövkünü eləsə. Ama sözsüz ki özünü oxşadan insanlar var. Reallık var. Reallık var özünü. Bize özünü oxşadan insanlar o kadar. Reallık budur ki onlar ulduzdu. Həqiqətən əsl sənətkardılar. Ve işini doğrudan çok profesyonel görürler. Yani bu iki şəxs bəncə çox her zaman olacak. Bəncə də. Bu anda mən sizden tamamıyla razıyam. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edəcək. Sab ət və süd məhsullarının baş sponsorluğu ilə Səhər dəmi reklamlardan sonra davam edir. Siz yalnız bir cüt, iki nəfər, bir qrup deyək, dost deyək, tərəf müqabili deyək, bir yerdə, əməkdaş deyək, bir yerdə çalışırsınız. Amma digərlərinə, yəni öz dünyamız var, öz aləmimiz var. Bu dünyadan o tərəfə başınızı qaldırırsınızmı, görürsünüzmü, görüşürsünüzmü, çalışırsınızmı? Var əslində bu... Yoxsa qapanmış bir şey olmaz. Bu il üçün artıq planımız da var. Nəhayət. Duetlərdən ibarət. Bir albom, düşünürəm ki, alınar, istədiyimiz kimi alınar. Var elə bir plan, o tərəfə də baxacaq. Məncə artıq baxıblar, çünki Çinarə Məlikzadə ilə artıq duet siz təqdim elədiniz. Çinarə Məlikzadə ilə duetimiz var və uğurlu alındı. Samir Əfəndi ilə bizim bir mahnımız var, mənim duetim var. Çox o da sevilib. Radiolarda hələ bugünə qədər də səslənir. Biz ayrı-ayrılıqda necə ifalarınız var mı? Məsələn, bax, indi Mətin, sənin üçün bu mahnı yalnız sənin üçündür, tək ifa eləyəcəksən və yaxud da ki, rəssam bu ancaq sənlikdir deyə. Var. Elə mahnılar var. Hərəmizin öz səsinə, xarakterinə uyğun mahnılarımız var. Elə mahnılar olur ki, mən deyirəm ki, yox, mən bu mahnıya, əgər mən də bu mahnıda oxusam, körramış olaram mahnını. Təkcə Mətin oxuyur və yaxud da təkcə özüm oxuyuram, bəli, olur. Aydın da təşəkkür edirəm, amma bu arada Fərqanə xanım, sizə mən bir sualım vardı, mümkünsə cavablayardınız. Artıq, belə deyək də, mart ayının sonları və qarşıda bir çoxları üçün biraz ağır aylar gəlir. Yəni, aprel, may, iyun imtihanlar, qəbullar və yaxud da ki, belə deyək, universiteti bitirənlər, universitetə qəbul olanlar, orta məktəbi bitirənlər. Yəni, bu imtihanların çox olduğu məqamda mənə gəlir ki, bugün elə bir dövrdə yaşayır ki, psixologlara daha çox ehtiyacımız var. Çünki o gərgin anlarda həddindən artıq yeniyetmələrin, gənclərin beyni yüklənmiş olur. Onlar musiqi də qulaq asırlar və yaxud da heç qulaq asmağa baxlar olmur. Onlar motivasiya almaq üçün bir şey tapa bilmirlər ki, bax, sən qəbul olmasan, bu şeylərdən məhrum olacaqsan və yaxud da ki, filan şey olacaq. Bu, nə deyirlər onlara, qorxutmalar və bununla əlaqəli. Gənclərimizə, yeni yetmələrimizə nə tövsiyə edirsiniz? Və valideynlərinə? Təbii, ilk növbədə. Əsas valideynlər necədir burada? Doğrudan da baxın, aprel ayında 9-un siniflərin imtihanı var, buraxılış imtihanı, sonra 11-lərin oldu və təbii ki, institutda qəbul imtihanları. Bizdə belə bir məsuliyyət var da, hər şey sıfırlasaq, yenidən başlasaq, deyərdim ki, baxın, 3 il, 2 il müddətində valideyn hazırlığa pul qoyur. Yəni, bu çox böyük pullardır, hər kəs bilir bunu. Burada hər bir valideyn nədənsə kəsir verir və onun stresi var, onun məsuliyyəti var. Valideyni də başa düşürük. Doğrudan da çox stresə girir. İllərlə ödəniş ödə müəllimlərə ki, uşaq instituta girəcək. Valideyn istərsə bəz aldığı stresi uşağa yükləyir. Uşaqda da məsuliyyət var. Yetkin uşaqlardırlar. Bilirlər ki, məsələn, hər ay nə qədər ödəniş, 500 manat, 600 manata yaxın ödənişlər ödənilir və onların hazırlıqlarına. Və bilirlər ki, uşaqlar bu az ödəniş deyil. Bunun məsuliyyəti var. Və bir də valideynin o stresdən aldığı məsuliyyətdən, stresdən aldığı bir stres də verir. Aqresiya da yaradır. Təbii ki,
Amma ne etmək lazımdır? Təbii ki, hər bir uşağın öz xarakterinə uyğun olaraq onunla rəftar etmək lazımdır. Disiplina çox önəmlidir. Mən həmişə deyirəm ki, disiplinasız mümkün deyil. Disiplina çox önəmlidir. Uşağı və yaxud da yəni həmən abituriyentə öz başına da baxmalı. Mütləqdir ki, mütləq 100% universitetə qəbul olmalıdır. Mən sənə ayda 1200 manat müəllimlər və pul verirəm, sən getməlisən. Uşaq oxumaq istəmir. Bax, uşaq sənət öyrənmək istəyir. Bax, bu da var. Bax, əvvəldən hər kəs, bax, ona görə deyirəm ki, hər bir uşağın öz xarakteri. Əvvəldən bilmək lazım, mənim uşağım nə qədər yükün altına girə bilir? Mənim uşağım bu məsuliyyəti nə qədər daşıya bilir? Hə. Və o nə istəyir? Bu önəmlidir. Uşaq var ki, məsəl üçün, doğrudan da onu 9-cu sinifdən çıxardıb, məsəl üçün, 9-cu sinif bitirəndən sonra hər hansı bir kollecə girməlidir. Və bu onun üçün daha bir uğurlu bir addımdır. Hər hansı bir sənət öyrənməlidir. Və bu onun üçün doğrudan da, məsəl üçün, bayaq aşbaz danışdı, məsəl üçün, hər hansı bir uşaq insan aşbazlıqla və yaxud da tikintidə, tikişlə daha modelyer olaraq, daha uğurlu bir nəticə əldə eləyə bilər o məsuliyyətsiz olaraq bir hüquqşünas olmaqdansa. Məsələn, yəni, son 10-15 ildir ki, menecer sözü daha çox dəbə düşmüşdür. İndi şükürlər olsun ki, biraz artıq yatışıb bu məsələ. Bilən-bilməyən, oğlum menecerliyə qəbul olub. Ay, bala, menecer sözünün mənasını bilmirsən. Məcbur edirsən uşağı, oxudurursan, həm pulun gedir, həm əsəblərin gedir, həm uşağın taliyi qırılır, arzuları qırılır. Nə var da var? Menecer olacaq. O da gedəcək, hansısa bir ofisdə oturacaq. Onsuz da zatən, məsələn, son illər mənim üçün çox sevinirəm əslində. Bir azərbaycanlı vətəndaş kimi çox sevinirəm ki, uzun illər idi. Sanki, belə deyək, bu əvvəl peşə məktəbi adlanırdı, sonra kolleclər adlandı. Onlar yenidən elə bil ki, dirçəliş başladı. Son 4 ildir ki, burada dirçəliş başlayıb, burada artıq ötən il bir nəfər üçün müraciət eləməyə sadəcə maraqdan. Müraciət eləndə mən eşidəndə ki, hələ bir ay qalıb artıq yerlər dolub, İmtihan veriblər, keçiblər, heç bir yer yoxdur. Bizə necə sevindim? Demək, orada nələr var? Modelyerlikdir, dərzilikdir, aşbazlıqdır, sonra bu avto mühərrik yığanlar və bu hissələr, bu şeylərdir, bütün bu yerlər. Yəni, peşə məktəbi nə yer yoxdur. Həqiqətən bu sevindirici haldır ki, sən sənət öyrənəcəksən. Amma bundan sənətin əlavə, var. Doğrudan da bu yaxşı haldır. Biz bu işin içində olduğumuza görə daha yaxşı bilir. Əmək və Əhali Sosial Müdafiə Nazirliyinin işsizliklə mübarizə şöbəsi deyək də. Orada o peşə yönümlü gecə məktəbləri var idi əvvəl. Yəni, bəli. O gecə məktəbi deyilmir, amma onun tip bir şeydir. Məsələn, istəyən kurs şəklində dayəlik, baxın, əməlli sertifikatla dayəlikdir, kompüter mühəndisliyidir, sonra bu avtomobil təmiri ilə bağlı, indi mən bilmirəm də orada sizin sözünüzə qüvvəti olaraq, avtomobil təmiri ilə bağlıdır, dərzilikdir. Bunları öyrədirlər və bilirsiniz necə, bu peşəkarcasını öyrədirlər. Yəni, buna pullar ayrılır və çox gözəldir. Sonra da işlə təmin olunurlar. Bəli, bəli. Sonra da o işlə, ən maraqlısı. Bəli, bəli. Yəni, oxuyan müddətdə də ödəniş verilir. Oxuyan müddətdə də, nə deyirlər ona, oxuyanı təqaüd verilir oxuyan müddətdə və bundan əlavə o işlə də həmən hara ki, bu layihəni götürür, hansı müəssisə ki, bu layihəni götürür. O müəssisənin məsuliyyətindədir ki, həmən adamları işlə təmin eləsin və gedilir yoxlar. Biz Fərqanın xam nə deməm istədiyim, yəni həm də tamaşaçılara maraq. Yəni ki, əgər sən, mən övladımı yaxşı bilirəm. Mən bilirəm o nəyə qadirdir, nəyi bacarır və bunun potensialında nə var. Mən onu əlavə yüklə yükləyə bilmərəm. Yüklə yüklənsəm, özüm də onunla birlikdə əziləcəm. Mən hələ bir kənara, onun həyatı artıq əzilmiş formada olacaq. Sizin sözünüzə qüvvət, mən çox istəyirdim ki, mənim böyük qızım həkim olsun. Çünki çox savadlıdır və mən onun beyin cərrahı olmaq istəyirdim. Amma mən görürəm ki, onun dillərə meyilliyi var.
Və artıq 16 yaşı var, 4 dildə sərbəst danışır. Və bunu heç bir müəllim yana getməyərək, YouTube-dan sadəcə dilləri öyrənib. Mən məcbur və onun da görürəm ki, bu qabiliyyət potensial var və onu dillərə yönləndirirəm ki, məsələn, sən çox yaxşı ən ağır dilləri, məsəl üçün, ən deyə, belə deyə də dırnaq içində, ən bahalı dillərə yönləndirirəm ki, məsəl üçün, sən yaxşı Çinkareya dilində danışa bilərsən. Yəni, bu, burada artıq valideyn uşağını bilməlidir, tanımalıdır. Bəli. Bilməlidir ki, nədir və biraz da uşağına yön göstərməlidir. Hə də dəstək olmalıdır. Dəstək olmalıdır. Amma əmrə tabi etməməlidir. Əmrə tabi. Yenə də bilməlidir sən uşağında nədir potensial və ona uyğun öz başına da buraxma olmaz ki, məsələn, sən nə istəyirsən olmaq, ged ol. Yəni, buna da olmaz. Və yaxud da ki, mən bunu olmağını istəyirəm, bu da olmaz. Bu yönləndirilməlidir. Birlikdə qərar verilməlidir, yönləndirilməlidir. Bir də elə uşaqlar var ki, məsələn, Fərqanə xanım, siz söylədiniz ki, valideyn öz uşağını yaxşı tanımalıdır. Yəni, onun hansı sahəyə maraq göstərdiyini bilməlidir, bacarıqlarını, istedadını və s. müəyyənləşdirməlidir ki, o istiqamətdə yönləndirsin. Düzdür, bəzi valideynlər sizin qədər belə düzgün qərar vermirlər də, uşağın istedadına görə yönləndirmirlər. Deyirlər ki, yox, elə sən həkim olasan, oxuyasan, belə olasan. Yəni, belə qatı belə valideynlər də var, amma təbii ki, belə olmaq doğru deyil. Çünki həyatı yaşayacaq olan sizin övladınızdır. Amma bəzi övladlar var ki, onların heç nəyə nə marağı yoxdur, nə heç nə eləməyə həvəsi də yoxdur, oxumaq da istəmirlər. Valideyn bəs yazdığı nə edəsin, bilir ki, bunun gələcəyi var da. İndi mən bunun üstündə durmasam, bu gələcəyi heç nə olan deyil. Hər bir insanın rəftarı var da, hər bir insan o rəftarını da valideyn özü onun xarakterini formalaşdırır. Aha. Bir fikir əlavə eləmək istəyərdim ki, bunun məncə məktəb dövründə ki, bu, misal üçün, əmək dərsi var, idman dərsi var. Hmm. Orada uşaqların potensiallarını çıxartmaq lazımdır ki, bu insandan nə ola bilər? O Bəli. İdmanda, futbolda yaxşı oynayan uşağı futbola yönəltmək lazımdır. Yaxşı idman göstəriciləri olan birini idmana qoymaq lazımdır. Rəsim çəkəni rəsmə qoymaq lazımdır. Yəni, buradan açılmalıdır. Yəni, uşaq harada böyüyür? Təhsil müəssisəsində, yəni məktəbdə. Valideynləriniz istəyir deyil musiqiçi olasınız? Təbii ki, bizdə də, yəni, biz tərəfdə də, yəni, bu sahə o qədər də qəbul olunmuyub ki, musiqi bu biraz qeyri-ciddi kimi gəlib zamanında, indi təbii ki, yox. Məndən həkim olmağımı istəyirdilər. Nə həkimi? Yəni, həkim olmaq. Əsas o da həkim olsun. Həkim, həkim. Əsas o da axala dəyinində olsun. Və yaxud da stol arxasında, belə, divan arxasında oturur. Amma təbii ki, mənim divan arxasında oturduğum vaxtlar var idi, amma mən deyil idim. Başqa sahədə çalışmışsan əvvəl? Çalışmışam, bəli. Mən deyil idim və indi sevdiyim bir sahəni seçmişəm. Bunun üçün də insan məncə özünü tapmalıdır. Hmm. Hər şeyi valideynlərin üzərinə də yıxmaq olmaz. Çünki dövrlər fərqlidir. İndi biz oxuyub öyrənirik ki, bizim akazısı bizim belə bir travmalarımız olub uşaqlığında. Hmm. Sən demə. Eləsə, məndə əksinə olub, məndə daha çox mama məndə musiqiyə yönəldib məni, ta ki məktəb vaxtlarımda. Bir hədd qoyulmamışdı ki, sən böyüyəndə nə istəyirsən, yəni nə, bu olmalısan deyə. Özüm uşaq olanın musiqiçi olmaq istəmişəm. Düzdür, müəyyən periodlar, vaxtlar olubdu ki, həyatda yəni, musiqidən yayınmışam, amma fikrimdə hər zaman musiqiçi olmaq. Elə isə zəhmət olmasa, buyurun. Mikrofonlarınızı da götürün. Mikrofonlarınızı da götürün. Sevdiyiniz sənətlə, işlə nələr etmisiniz? İstədim səndən ayrı qalım, alınmır əzizim, alınmır. Mən istədim bizdən uzaq qalım, uzaq qalım, alınmır əzizim, alınmır, alınmır. Pəncərədə ötür illər, mən əmin fəsildəyəm. Hər ötən gün sənsiz gecən zülmətin içindəyəm. Nə olardı, qayıdardıq o dəyərli günlərə.
olmaz artık bizden nese biz senle koptuk ürəkdən unutmuşam təbəssümün ətrin qaçıbdı beynimdən nə olardı qayıtsaydıq o gözəl günlərə ürəyim qaçır sənə bir səs var deyir mənə mən istədim səndən ayrı qalım alınmır əzizim alınmır mən istədim bizdən uzaq qalım alınmır əzizim alınmır pəncərədə ötürürlər mənə mən fəsildəyəm görəsən nə qədər cazam qalıb çəkilməyəm cırıb atılmır ki keçmiş adi bir şehir deyil ki görəsən hansı söz qalıb deyil miyim bütün şehirlərimi döndərdim əlvidaya bircə sənə dodağım heç vaxt tərpənmədi bütün doğmalardan qaçmışam qaranlığa bircə gözlərindən heç vaxt gizlənmədim mən istədim səndən ayrı qalım alınmır əzizim alınmır mən istədim bizdən uzaq qalım uzaq alınmır əzizim alınmır mən istədim səndən ayrı qalım alınmır əzizim alınmır əzizim Sap ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edəcək. Sap ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəmi reklamlardan sonra davam edir. Mahnılarınızın əksəriyyəti bayaq özünüz də dediniz ki, belə melanxolik mahnılarda yani sizden böyle ritmik nəm belə coşqulu bir ifa gözləyə yoxsa elə belə davam eləyəcəksiniz? Var məncə artıq. Var və onun üzərində çalışırıq ki artıq hər yöndə mahnımız olsun, dinamik də olsun, lirika da olsun. Yəni çalışırıq. Bizdən hər zaman yeniliklər gözləyə bilərsiz. Aha, təqdim eləmişsiz artıq həmin mahnı, yoxsa hazırlaşırsınız? Var, bizdə misal üçün mahnıların remix versiyaları da var hətta. Yox, remix versiyası, indi mahnı özü məsələn... Dinamik mahnılarımız var, aşiq olmuşam, işte, hə, mənim hə. Şəkərim falan. Və bu yaxında yeni bir mahnı bıraxdı, Boş Ver adında, o da dinamik sayıla bilər. Hı-hı. Bugün oxuyacaqsınız o mahnını? Yox. Elə şey mikrofon götür gəlsin. Zəhmət olmasa. Hüseyində vəziyyət necədir? Hüseyin mikrofonu maşallah, bayaqdan əməlli başlı başını salıb, başını salıb aşağı işləyir. Nə oldu? Gözünüz qaldı üzüyündə. Hə. Hə, Hüseyin, zəhmət olmasa de. Artıq bitirirsən işi. Çox səsin bitirmişik. Xırda işlər qalıb ki, onları tamamlayaq. Çantanın parçalarını bir-birinə bitirdik. Yorulmuşsunuz belə tez-tez toxuyanda? Xeyr, yorulmuram aslında. Sən elə bu nədir ki, sən TikTokda görəsən, canlı açır, belə-belə yazır, həm oradan oxuyur, həm onları cavablandırır. Qırağda hələ bir də görsən ki, hansı bir qohumun uşağı var deyəsən, o uşağından söhbət eləyir, ona da başa salır, dostu oradan nə isə yazanda dostuna da cavab verir. Elə bir şey, bu... orkestr adamı orkestrdir. Bu toxumanı hardan öyrənmişsən, kimdən öyrənmişsən? Toxunmanı 13 yaşımda olardı ki, 13 yaşım olardı ki, xalam toxuculuqla məşğul idi, millərlə toxuyurdu. Həvəs yarandı məndə, dediyim kimi qardaşımın velisipedin spisaları var idi, onları söktüm. Küt-küt başladım toxumağa. Toxuyanın həqiqətən olan... Təkcə toxuma deyil, o qədər əl işləri var ki... Başladım toxumağa, internetdən də öyrəndim, axırda da belə bir nəticə mələ gəldi. Və mən elə bu arada tamaşaçılarımıza müraciət eləmək istəyirəm ki, biz hər dəfə, hər gün, hər sizin görüşünüzə gələndə bu cür istedadlı gənclərimizi, eyni zamanda gözəl ustadları dəvət edirik. Öz əl işləri ilə, öz bacarıqları ilə kiçik bir belə deyək də, ustad dərsi desə də və ya hansı məqamları sizə başa salmağa çalışır. Biz bunu nə üçün edirik?
Yalnız ona görə edirik ki, məsələn, elə tamaşaçılarımız var ki, onlar evdədirlər, uşaqlıdırlar və yaxud da yoldaşı icazə vermir işləməyə və yaxud da Sərdar Fərqana xanımla müzakirə etdiyimiz kimi heç bir təhsili yoxdur, heç bir təhsil almayıb. Amma bu demək deyil ki, o əlsizdir, ayaqsızdır, heç bir iş görməməlidir. O, əlbəttə ki, həmin xanımlar, elə bəylərin özü, bəylər ola bilər ki, çalışmasın və yaxud da özünə görə hər hansı bir elə bir xəstəlik keçirsin, ona görə o işləyə bilməz, ağır iş götürə bilməz. O zaman biz sizə təklif edirik. Görürsünüz, təbii daşlarla, muncuqlarla, bax beləcə toxumalar, daha nələr vardı, taxtalar, sonra güllər. Bu gözəlliklər, bu gözəlliyi də biz də burada yaradıblar. Bu gözəlliklər hamısı nəyə görədir? Hamısı sizin üçündür. Çünki siz bunu örgənsəz, siz bunu sevsəz, yetər ki, balaca bir istəyiniz olsun, balaca bir həvəsiniz olsun. Və bununla da çox böyük bir, belə deyək, həm zamanınız gedəcək, nə vaxt oldu bilməyəcəksiniz, həm terapiyadır, əsəbləriniz sakitləşəcək, eyni zamanda ailəyə qatqınız olacaq. Bax, bütün bunlar hər biri sizin üçündür. Mən özüm də sevmirəm işsiz qalmağı. Çünki iş olanda həyat daha maraqlı olur. Və bizdə artıq bu bitir deyəsən. Bu hələ toxunmalıdır, yoxsa? Hə. Burada mobilit olacaq. Yəni, ən azından problem deyil. Hə. Növbəti proqramda, yəni hansı hissəni çatdırmasanız, onsuz da yenə bir neçə proqramdan sonra gələcəksiniz, yetərincə onu düzəldib gətirə bilərsiniz. Və yaxud da ki, bu proqramımızda gəlmək və burada öz əl işlərini təqdim etmək, başa salmaq, siz, bir çox tamaşaçılar, motivasiya olan istəyən adamlar varsa, tamaşaçımız varsa, onlar da gələ bilər. Bizim qapımız açıqdır. 050-455-0155-ə zəng eləyin, amma çox xahiş edirəm, o adamlar zəng eləsin ki, həqiqətən bura gəlmək istəyirlər, bu studiyada olub öz işlərini təqdim edəcəklər. Və yaxud da ki, Fariz İlyas, Sayqa Cahid bu hər iki Instagram səhifəsindən bizə yaza bilərsiniz. Yəni, bizi tapmağa nə var ki? Bizi tapmaq çox asandı. Və beləliklə, onu qeyd elədim və sənə təşəkkür edirəm. Çox sürətlə işləyirsən, amma çox tələsməklə. Çünki bir-iki verilişdən sonra gələcəksən, biz onun hazır vəziyyətini görəcəyik. İndi sıfırdan başlamışdın. Buyur, Fariz. Qarşıda nələr gözləyir sizi sevənləri, proyektlər haqqında, mahnılar haqqında, hansı ipucuları verə bilərsiniz bizə? Qarşıda yeni albom düşünürük və albomda bayaq rəssam qeyd elədiyi kimi bir çox duetlər eləmək istəyirik. Və müdvaraq ki, alınacaq. Öz içimizdə, yəni komanda olaraq müəyyənləşdirilmişik, sadəcə olaraq hələ ki, söhbətlər aparılmalıdır, razılaşmalar olmalıdır. Neçə mahnından ibarət olacaq? Düşünürük ki, haradasa minimum 5 mahnı, maksimum 8-9 mahnından ibarət ola bilər. Mahnılar da hazırdır, yoxsa? Mahnılarımız çoxdur, sadəcə olaraq hansını o alboma əlavə eləyəcəyimizdən bəli seçəcəyik. Və 2024-cü ildə düşünürük, böyük, geniş miqyaslı, böyük bir konsert eləyək. Onu bizdən gözləsinlər və belə deyək, bütün mahnılarımızı yenidən live şəkildə, konsertimizdə səsləndirməyi və maraqlı bir şov təqdim eləməyi düşünürük. Odur ki, bizdən izləyicilərimiz yeniliyi gözləsinlər, çünki bəli, çalışırıq, onların ehtimalını doğruldaq. Dəniz kənarında, tonqal ətrafında konsertləriniz, çünki siz eyni zamanda canlı ifa edirsiniz də, sizin yayda daha çox konsertləriniz olar. Yayda konsertlərimiz olur, çıxışlarımız olur, partilər olur, dəvət eləyirlər, gedirik. Amma biz tamamilə başqa bir yöndən, böyük, açıq havada solo konsert eləmək istəyirik. Böyük bir solo konsert. Mən kiçiklər deyirəm, həftə sonu istirahətlər. Açıq havada, məsəl üçün, Yaşıl Teatr var, orada düşünürük bəlkə konsert edək. Ay, nə gözəl olar. Ola bilər Olimpiya stadionunda olsun, ola bilər hansısa bir stadionda eləyək. Yəni, düşünürük. İpucu verdim, yəni hazırlaşsınlar izləyicilər. Hazırlaşın, hazırlaşın əzizlərim.
Teşekkür ederiz dostlar. Siz hazırlaşın. Biz size teşekkür ederiz. Bizimle beraber olduğunuz için, mahnılarınızı bizim tamaşaçılarımız için ifa ettiniz ve yeniliklerinizi paylaştınız. Fərqanə xanım, sizə təşəkkür edirəm bu dəyərli məsləhətlərinizə görə. Və Hüseyn, sən var ol ki və gəlirsən xanımlarımıza bu cür gözəl əl işlərini göstərirsən, uşaq onları həvəsləndirirsən. Uşaq papuşları var idi, uşaq olmuşlar, onlar çox şirin idilər. Onu kim İnşallah... Doğrudan? Elbette. Şey de vardı, Günay da var idi. Hə, mən Günay'da görmüşdüm. İlk dəfə, amma bizim proqramımızda Hüseyn'de oldu. Əla. Beləliklə, əziz tamaşaçılar, bugünlük də efirimiz yekunlaşır və biz təşəkkür edirik səbəhinizi bizimlə açdığınız üçün. Hər səhər biz hazırlaşırıq, gəlirik sizə gözəl məlumatlarla, qonaqlarla, söhbətlərlə. Odur ki, həftə içi hər gün saat 7-dən 10-a Kanal S-də səhər dəmini izləməyə tələsin. Təşəkkür edirik və eyni zamanda sizi maraqlandıran suallara cavab olaraq nələri istəyirsiniz soruşmaq, onları bizə yaza bilərsiniz və ən əsas odur ki, pozitivliyimizi qoruyub saxlayırıq və gün ərzində də bu pozitiv qalırıq. Mahnılar lirik ola bilər, söhbətimiz biraz qıcıqlandırıcı ola bilər və yaxud da ki, kim nəsə küsə də bilərəm, amma bu o demək deyil ki, son anda pozitivliyimizi qoruyuruq, gülürük. Amma yalançı o Stanislavskinin başqalaşma prinsipinə görə yox, ha. Həqiqətən, təbii olaraq gülürük, gülümsəyin dostlar, çünki gülüş hər birimizə gözəl yaraşır. Bəli, son olaraq istəyərdim ki, üzərimdəki pencəyə görə Rodrigo Geyim mağazasına təşəkkür edeyim. Əhmədli metrosunun çıxışında yerləşir, siz də ora baş çəkin, çox qəşən endirimlər var. Rodrigo Azərbaycan səhifəsinə daxil olub, qiymətlərlə, başqa modellərlə maraqlana bilərsiniz. Və Mətin rəssam, sizin ifanızla yekunlaşdırırıq. Görüşmək ümidi ilə yeniliklərinizi gözləyəcəyik. Hələlik. Romantizm, dramatizm qurmalıyam. Bu
Səhnələri çox yaşadım, çox canlıyam. Anladığım tək şey var, özüm haqlıyam. Soyuğam əslində, gülürəm isimdə. Mən ya güclüyəm, ya fikirliyəm. Yorğunam əslində, itirəm gözlərdə. Saxta üzlərdə, mən çox güclüyəm təkliyimdə. Yorğunam əslində. Sap ət və süd məhsullarının baş sponsorluğu ilə səhər dəminə baxdınız.